Belə tutmalısan. Belə baxanda akkuratlı gəlməli. Çox yanlara verirsən. Sən saatlarla onu yonmağa məcbursan uje. Qırağa çox verirəm deyəm. Balans nöqtəsinə də çox vurursan. Obşi deyil. Deyir mən də onu. Denə seviyorum seni həyatım. Əlvi çox elə əlvi risk tərpətmə diblərə yayılmasın. Hər ətin qıraqları var, böyümə nöqtələri. Böyümə nöqtə nədir? Bu kapillərsə, bax bunları əlindən belə dartmalısan, dibindən işləməlisən ki, qoyduğun gel gedib ora otursun. Qızlar, niyə ekran bəyənmirsiniz ki? 100 nəfərə yaxınsam ekran bəyənmirsiniz. Çox ayıb olsun. Çox ayıb olsun ki, mən burada dərs keçirəm. Siz amma oradan onu bəyənmiyorsunuz. Deyir ki, evdən çıxarkən sənin yanına gələcəyim bilmənin hissi mənim evimdən daha çox evdir. Nə deyir, nə deyir? Nə deyirəm? Biz çox vurmağın önəmi var. Çox vurmur. Kimi də xan pulsuz seminar nə vaxt olacaq? Heç vaxt bacı. Salam, hansı tipsdən istifadə edirsiniz? Bu el deyimdir. Pullu seminarımız var gələn ay. Hansı tipsdən? Çünki pulsuzları niyə eləmirəm? Qoy sənə deyim. Pulsuz çox kampaniya elədim. 200 xanıma belə mən kurs verdim. Elə davrandılar ki, mənə sanki belə də olmalıymış kimi. Çox qüruruma dəydi. Yəni. Allah haqqı. Təsəvvür elə, yer paylaşmışam ki, cəmaatın haqqına girməyin də. Gələ bilməyəcəksinizsə, onu incəsil aşkım, onun ağzı açılanacaq. Deyirəm ki, gələ bilməyəcəksinizsə, yer saxlamayın. Bəlkə birinin imkanı yoxdur, gəlmək istəyir o da. Yazılır, sertifikata ödəniş aldıqlarımız məsuliyyət daşıdı gəldi, çünki 20 manat pul vermişdilər. Sertifikatsız qatılanların heç biri gəlmədi. Yerində boş qaldı. Yeri də boş. Bəlkə sənin yerinə başqası gələcəkdi. Nəsə maariflənəcəkdi, bir savaba atacaqdıq. Çünki insanlar əmək vermədiyi heç nəyə dəyər vermirlər. Dəyər vermirlər, bəli. Reallıq mən razıyam ondan. Təkmilləşmə neçəyədir? 4 günü 300, 6 günü 400-dür. Full təkmilləşmədə dərs seçimi azaddır. Özünüz nə istəyirsiniz? Bax belə keçirəm də mən. Mənim kurs keçimim budur yəni. Başqa bir tərəfi yox. Bəziləri mane eləyər, bəziləri eləməz. 6-7 də təbər bir ara yığılır. Onda heç nə də öyrənmirlər. Yox, onda heç nə öyrənmirlər ki, öyrənirlər ki. Axırıncı da həmişə. Qoy, axırıncıda tutuzdurdu. Mindaş, birinə gel qoy da. Qoymamış. Minər dəxi gələndə bu da kvadrat eləyir. Elə bu kvadratdır mən də sevməm. İstəsən eləyək yox. Formanı istəyirəm onu da. Get biraz işlə. Sonra biraz müddət sonra yoldaşımı təzədən pişiyim-pişiyimə sal. O bir şey deyən deyil, mən gəlmək istəyirəm. Həqiq. Yox, işlə. Yox, onda niyə? Gətirib aparmağı versin. Əsas elə odan görə. Yox, elə gətirib aparmağı verir, mən sənə gətirib aparır, işindən olur, ona görə sağ. Hə. Özün gedə bilirsən. Sıxmırıq hə Mindaş? Yox canım mənim, geldə. Bax. Metrona maşından gedəsin. Dibdən. Elə bilsən ki, anadan gəlmədə başa düşdüm, bəni nəmləndirirsən. Maşına mənə. Yaxşı maşına verirsən. Az bu isti ki, aparsın, gətirsin. Həm də ağzında deyir axı tutur. O rol arxasında onu olar, o şey olaraq başına iş gəlir, ağ olsun, nə məcburdur ki? Heç mənim heç nəyim yoxdur, mən sürə bilmirəm. Ürəyim sıxılır maşın sürəndə mənim. Günaya qaz verməyimə baxmayın. Günay da ki, Rent-a-car'a başını çıxartmışıq ki, sizin verdiyiniz maşın sürülürsən, ruçnoyda sürürmüş maşını. Ay Allah, nə qədər o özdə oğlana nə qədər səs atmış. Ayıb olsun. Bax, buradan bir tık tinə yüngül qoydum. Fikirləşəndə ki, şeydə pul verməyiz. Yox, pulu vermişdi uje. Verin, o qabaqcadandır. Prosto oğlanı bir boşda çıxardırıq ki, sənin verdiyin maşın tüstülüyür. Gördüm tezdən oğlan gülə-gülə səs atıb ki, xanım ruçnoya bir dənə baxın ki, düşüb Minaşla aşağı ruçnoya baxmış, ruçnoya da gəlmiş. Adam polisə deyər, pavorotnik hardadır. Polisə deyir, pavorotnik Polis deyir ki, pavorotniki niyə yandırmamısan? Deyirəm, pavorotnik hardadır. Amma hələ də yadımdan çıxmır da mənim. Çox maraqlı gün idi. Bax. Qoy çıxardır. Məsələn, qoyub gəlib buradan dartmadım belə aşağı. Gördün necə? Bax, buradandır. Bax, bax, bax. Bax qırıq-qırıq üstündən yüngül basa-basa, amma balansı saxlamışam öz yerində. Əsas hə, Apex oradadır da. Apex oradadır bəli. Bir də ki, bu deşikləri qoymayın qalsın ki, pilka vuranda Onları hə. onlar uje sənə rahatsa Nə bağlı qəşəng ikisini işlə. oturdu. Çox qəşəng deyə bu gel. Örtücülüyü də, pilkasını işləyəndə ruhun belə inciməyəcək. Çox Deyəsən gözəl nə oturdu yeminlə. Yerin bilir, Mən də alaram. Sevir. Yerini bilən geldi. Bax, burada boşluqlar qalır. Görsən? Bax bunları Doldururuq ki, Bu çox aşırı qoyursan, sənin özünü yoracaq o. Geri çox qoymaq. Amma o gün sən dediyin yadımdaydı, ağıl edəndə. O qədər incə qoydum ki, heç baxlamaq Bax, dırnaqların elə gözəl görünür. Doğrudan. Etirdə. Mən eləmişəm qızlar. O bir tərəfə elib də, Nəska. Çox Yanında işləyir. Ona kimi Nasıl indi burada olsa deyəcək, gələrəm ha ora. Orada Enigmadır canlıdadır. bəli. Çox qəşəngdir. Oradan çox qəşəngdir qızlar. Nəzrin canlıdadır. Nızı neysə var orada. Nızı nails. Palit eləmə. O 11-də Bax sən Allah, gəldi burada çatdı ona. bir Bax, nə balaca gözəl barmaqda. qoydun orada geli, super. Amma burada gör necə buradan domba gəlir. Burada dibindən 11-də verərsən gəlir. qızım. Görsən? Bunu pilkanı Ver. Göstərəcəm o heç. Yo, Yo, onu mən eləməyəcəm. Yuxarıdan sıxırsan hə. Ancaq böyümə nöqtəsindən, bax buradan. Yavaş ha özü belə tutun buradan gətirin sürüşdürün bura. Bizə bu lazımdır bura açıq olsun ağzı. Vsyo, Kvadrat ucunu olsun. sıxmırıq. Hə, ancaq böyümə nöqtəsindən. Vsyo. Tamam. Tipsini hardan qoymusan oranı sıxırsan da. Yavaş yavaş sevdim səni, hər gün biraz da sevdim. Gör qaqan neyini. Gelin adı Enigma qızlar. Dəhşət oturmağı var da. gözəl Minoş geldi. qucağımda uşaq, əlimdə yemək qarışdıram. Ona görə bəyənə bilmirəm. Subay vaxtı canımın altında çıxmırdım. Can, Allah həmişə başımı ailəvə xeyir işlərə qarışdırsın. Belə uşağıva qarışdırsın. Heç nə olmaz. Narahat olma. Bazen neçə saniyədə quruyur. 120. Bütün prosesləri 120 saniyədə qurudun. O da 99 nəfər hər biraz tıklasa. 99 yoxa 100 neçə nəfərdirlər. Hə. 100 150 deyək. Hərəsi biraz bəyənsə. Aa, Biz Az telefonum düşüb əlimdən yerə. Bax sonra mənə deyirlər ki, telefonumun üzü nə gündədir. Bax sırağa təzəsi dəyişdirmişdim. Gör necə çatladı ilə. Minoş. Mən ayda İndi 2 dəfə düşür, hə? kabro plyonka dəyişirəm. Mən də təzə dəyişmişəm. Qəssabdan ət alandan soruşun yaradıcının adı ilə Qəssabdan ət alandan soruşun yaradıcının adı ilə kəsmisiniz heyvanın başını. Yox desə almayın. O nə deməkdir? Ay? Qəssabdan ət alandan soruşun yaradıcının adı ilə. Hə, biz heç Hə. soruşmuruq hardan kəsib. Nəyimə lazım? Nəyə görə dedi ki bunu? Yəqin nəsə var da. Sən qurban olum ya Rəbbim, mənim canlımda bu nə gəzir, nə yaradıcının adı ilə nə danışır hə bu? Nə deyirəm? Gelin dəyişənlər, gəlin dəyişən Nərmanov tel Aksora Minoş sənə qurban. Az başına dönərəm sənin. Çox sağ ol ürəyim. Nə dəxli bu? Valla nə mən başa nə qəşəng oxuyuram. Heç lazımları belə oxumuram. Nə yeyib, nə içdi. Allah haqqı 120 qurdan da daha yaxşı olur. Bura domba eləmisən. Bax. Baba saxla. Bax, o gün Nəzirini də öldürürdüm ona görə. Dibinə bax. 30 durmamısan. Sil indi bu geli buradan. Təmiz çıxart. Çıxart. Qabına sivir təzdən. Elə gel qoymurlar. İndi baxacam necə qoydun onu. Təzdən bir indi qoy. Sağ ol ürəyim, sən necəsən Samış? Bilirsən niyə elə oldu? Hayca. Birinci nəmlilik təbəqəvi qəşəng Dibdən otuzdurmadın hə. yəqin hə. Bir də gel apardın doldurdun dibinə. Mən dedim bax birinci qıraqlar yayılsın. İndi onun üstünü tərtəmiz silirsən. Üstündən geri biraz götürüm. Yəni deyir, üzü qibləyə Allahın adından. Bacı, nəyin bura nə dəxli? Biz ət yeyik indi biz nə demək istədik ki bizə? Nə olsun mənim də obyektimin üstü ət dükanı yazılıb. Çünki əvvəl ət dükanı olub. Minnoş, bu quruyana qədər gəl bunu eləyim. Ay sağ ol. Ha, şey, adını French Mirror eləyərsən də. Yox, Mina Studio. Nasıl deyir? Bax Minnoş, buradan qoyuram da. Ay sağ ol. Yavaş yavaş tinləri, ən çox tinləri ortaya güc vermə. Amma ehtiyatla. Kistin üstü ağzını lay açma bax. Bu ələ sıxma. Belə çək, bax belə. Ələ dartma. Belə. Belə. Baba, baba. Bax, əti geri çək. Sən belə tutub sıxırsan, ət düşür aşağı. Bu geri çəkilməlidir və yavaş yavaş bax, xırda-xırda dibə. Bax. Çünki dibindən boşluq qalacaq onda. Bax. Tamam. Qoyacağı da apar topa qoyub dartma aşağı. Apardın mı birinci Sağa tinlərə. sola eləyim. Əlinlə dart, əti dart, kənarları birinci yay. Topa qalsın burada, sonra tapanı xırda-xırda belə baskı eləyə yayarız aşağı. Bildin necə? Mən neynəmişəm ki? Nə? Bunu bazası necədir yaxşıdır? Originalı, hə, dırnağın ətin Bilmirəm, kəsir. çox götürməliyəm də birinci. Yox, çox yox, normal. Topkat enigmadır, baza koy dedi. Səndə diblər hündürdür, biraz çək aşağı. Əl aşağı saxla. Bax, barmağı belə tutun işləyin həmişə. Minnoş belə aşağı. Çoxdur. Çoxdur. Hə, heç nə çıxartma, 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 eybi yoxdur. İndi onu birinci kənarlara yavaş-yavaş. Yəni ona görə özünüzü idarə eləyə bilmirsə, çox götürürsüz. Yox, dibə basdı, biraz kənar boş qaldı. Bax, otuzdurmamısan oranı, yavaş-yavaş. Ay, indi yavaşca bas üstündən. Ay, sağ ol. Keç indi o biri tərəfə. Əli ver eski tərpətmə quzum. Bax, Gözdə, gözdə baxıram. Hə, qoy. Prosta ehtiyatlı qoy, bu da dibin işləyir. Qoyma, qoyma, qoyma. Baxsın. Qoy gördüm, qoy. Hə, qoy. Qoy. Nə deyir hə bunlar? Nə deyirəm? İndi bax belə elə. Barmağı tut aşağı. Bax, gözlə. Bu əli, bu qızın biləyi bura stola dayanmamalı. Saxla, sıxma belə. Bunu nə qədər belə buradan tutmayasan, buradan sıxasan işləyə bilməyəsən. Bu barmağı belə tut, bax. Mənə diqqət elə. İşləmisən hə, düzdür. Burada dombalıq var, bax. Barmağı aşağı doğru saxlayırsan. Bax. Gözləyirsən. Bir tərəfə çox yaymışsan geli. Bu tərəfdə gel çoxdur. Burada. Belə saxla, üzü aşağı saxla gel dırnağı. Sən belə tutanda o yuxarı maya hissə enlənir. Qışda nə əcəb sizin gellər qatılaşmır. Əslində qatılaşıb. Ay bacı, səni elə çox mən izləyən lap ilk günlərdən. Nə qəşəng. Bir köpüklük adam da eləmə. Biraz indi onu da tutanda belə əli belə saxla. Belə. Belə dibə dolmasın. Yəni dibə çox hamınız qalınlığı dibə verirsiniz. Pis görsənir. Dırnaqlar domba görsənir onda. Çevir. Saxla biraz üz aşağı. Bax gör hiss edirsən bu tərəfdə gel azdır. Biraz onu o tərəfə doğru meylləndir. Salam. Çox səni sevirəm. Uzaq. Bir də bu qıraqdan tipsinin bu qırağına bax, yan tərəfdən boşluq var. Görsən, gel yoxdur orada. Sənin uşağın oldum. Vacison yeridir. Şəxsi sualların yeri deyil. Şimdi sən gəlib gözdə şey göstərəcəm. Bunun yerini tarazlayaq. Yanını qoydum. Biraz əlini çevir belə. Düppədüz. Biraz saxla əlin, düz. Bax bu xırdalıqlara diqqət eləməsən Belə eyni aşağı. nəticə, ay sağ ol, eyni nəticəni ala bilməyəsən. Qızlar baxın, görün gün aynaya gətirib bizə. Nə yazırım bu? Əfsanə bu. Əfsanəyə gəlmisən işə? Heç bir şey qurdalama. Qasinə göndər. Tərpənmə quzum sən. Yanında biraz açıqlıq var. Şəxsi sualları sevmirəm ay qızlar. Heç kimin şəxsinə burun soxan deyiləm və şəxsi sualları da verməyinizi istəmirəm. Qoy. Mən ailəli deyiləm, mənim uşağım olsun. Mən subayam. 100 manatı yəqin uşaq olub. 11-də ver. Ailəli vaxtından izləyir ona görə. O vaxtdan izləyir məni. Biraz aşağı, biraz aşağı. Aşağı. Özün aşağı gəl biraz. Aşağısından sıx. Biraz aşağıdan. Biraz da buranı sıxım. Bir balaca sıx. Ay, sağ ol. Vəsə. Sən qoy biraz. Bu da qutarsın bir yerdə göstərim də bir qanı var. Tozlanacaq o aləm deyəcək. Geli tam mən bilim. Bir geldədir problem, bir də pilka vurmaqdadır. Başa düşməlisən ki, az dünəndən mənim lövhəm var idi. Deyən görüm. Pilkada mənim problemim var, bir də geldə. Əsas şeylərdən də düz normal. O da əsasdır. Ver. Yadında saxla, ən birinci dırnaqda manikürlə pilkadır. Pilka hə. Manikür ideal deyilsə, gel ideal. Bir şey səndə qaynardır, süzür. Boş saxla quzum mənim. Dünən bunu əlimə almışdım, ölmüşdülər gülməkdən. Buna Günay. O yaxşıdır da. Bala gör nə deyirəm bax. Bu dırnağın formasıdır, hə? Bax dibi. Bax yanlara. Sən bura gətirib geri bax bu hissəyə, bu formada qoyursan, bura qalır boş. Bu necə kvadrat gələ bilər? Düzdür. Ona görə də birinci aparırsan bax geli bura, bax tinə, böyle Birinci ora aparıram. sinus. Gelirsən bura düzdür. Sinuslara qoyuram. Ay, bax oradan sonra çəkirsən aşağı. Burada da eyni ya gəldi. Bura dip kvadrat gəlməli. Dip avalli gəlsə əgər, nəticə ala bilməyəcəksən. Belə qəribə bir anormallıq olacaq. Belə dibdən avalli gəlir aşağıda belə ağzı Ay, enlədir, sağ ol. trapez Hə, hə. forma. Eybəcə bir görüntü alınacaq. Ona görə də mütləqdir ki, birinci dırnağın bu hissələrini otuzdurmalısan və əli heç vaxt belə qaldırma. Əli belə qaldıranda bu gel buradan enlənir. Üzü aşağı belə. çəkilməlidir, süzülməlidir aşağı. Bəli. Diblərinə dartmalısan belə, hə. Bəli. Tutdu mənim ağzımı cıracaq, lövhəni götürmüşüm. Mən sənə bir şey deyim, o lövhə ilə daha yaxşı başa düşürük. Doğrudan. Bacı biz düşmədik yatdığın Onda mən şəkildə. lövhə alaram sizə. Bizim Kipriostamızın lövhəsidir. İndi ağzımızı cıracaq. Az canlı dəymiş Allah haqqı, yenə lövhədə. Uy, dələ mənim dırnaqlarım. Az tutu bur, tutu. Nə dərsən canım mənim? Bu geldə çıxdı. Yox, birinci qoy. Bax, bu gör nə gözəl oturub dibdə. İnsan bunun dibinə pilka vurmayasan, bir damcı ucuna vəsiyo. Mənim lövhəm işə yarayır deyəsən. Az lövhəm başına bir oynatmışıq dünən Nəzirinlə. Sən quzum tərpənmə. İnan dünən Nəzirinlə lövhəm başına bir oynat. Ruçkan yazmır. Görə gellə imtahanımızdır O deyən nə edir görə. orada? Nə bilim oynayır orada. Qız da deyən göstərim sənə şey. Buna bax, dünən canlıdaydıq şey tutu. Dünən Nəzirin əli ilə tutub mən də düzəldirəm. Bu Nəzkadır, bu da mən. Sənə ondan işləmək çətindirsə şeylə elə. Bundan yox, niyə ki? Xırda kislə elə. Ürəyim əlimi tərpətmə. Mən elə bununla işləyirəm. Aşağı saxla. İkisindən işləyirəm. Bax bu bilək var ya, bu bilək. Bu bilək yadında sala. Bu stola dirənməməlidir. Atam gəlir ora. Sənə zəhmət verərsən. Materialları zəng edəcəm. Amma lövhəvin şeyin üstün gərək siləsən. Onsuz gələsən də lövhəni özün götürərsən. Baxırdım canım həqiqi. Şəkilimizə baxın. Belə elə quzum. Kənarlara da ver. Çünki pilka olanda açılacaq kənarların rəngi. Naziləcək, sınma halı baş verə bilər. Gələcəm üçüncü gün. Mən nələri yığım ki oradan? Mən orada nə var o sürüşənin içində hamısını yığım. İnan məndə problem o dibini şeyləməyə deyil də, sadəcə geri çox qoyuram. Qoyursan ora. Göstərdim indi lövhədə baxdın. Yox, onu çay süzürdüm. Hayat ola. Sən müəllimin ciddiyyətini pozursan ha. Papuçdan bax, mən ayağıma labubu geymişəm. Diqqətlə qulaq as mənə. Ona görə də yalan. Nə ciddi alın, hə? Bax, məsəl üçün deyirəm, bu dırnağın dibidir, avalni. Bu da bunun dibdən gələn kənarlarıdır, düzdür? Bax, çoxunuz geri gətirirsiniz bu hissəyə. Bax, Az onu çəkin. Az burada mən doğru dildə başa salam. O nəyin çəkirsən? Bunu qoyun. Ruçkam da yazmır, deyən görüm. Niyə də bu? Yox, biraz bırax aşağı. Bax bu hissəsində biraz az deyil. Yan. İstəmirəm geli tara biləməm. Nəyi var azdır? Bax, bu dırnağın vacib nöqtəsidir. Bax, buradan İlk atanda orada qalmayacaq. qalmayacaq, rəng tonlaşması yaranacaq, bir sınma halları baş verəcək. Qətiyyən kənarları boş qoyma. Video sənin qarşına çıxıbsa, deməli artıq bir addım atmısan. O kimdir? Mən dəyərli xanımlar, bizim mərkəzimizdə Daha geçirlər ki. Nə bilim, çevir əlini. Çevir quzum. Az bu nə bilim. Bacı mənə o biri gün telefonsuz modeldən Normal demək istədi. telefon. Az bu elə deyildi. Son vaxtda bu şey eləyib. Canlıya girmək istəyir ki, baxsın canlıya. Friends Minaya çıxacaq. Friends.mina. Minnoş bax. Xırda kisti götür, kənarları onunla çox sivirirsən. Xırda kisti götür. O deyil xırda. Bax. Bunu o birisi ilə eləyə bilmirsən. Bunu ancaq bu formada bax, yavaş-yavaş. Çünki sən o birisini eləyəndə çox sivrir zəng eləyir, yerli dibli Bununla qalır. işləyirəm, mən onunla işləmirəm ki. Müvəqqət elə yer var ki, lazım olur da bizə bu. Məsələn diblər girə bilmirsən ondan düzdür bax. Mən heç onu eləmədim amma bu dəfə şey. Sən ikinci dərsində axı, bunun birinci Yox, ona dərsindən. görə demirəm. Yəni mən həmişə pastellə Qoy, işləyirdim qoy. ona görə. 11-də verərsən. Həmişə baldızı ilə işləyirdim. Hə, deyən görüm az mən lövhəmanı çaşdırırsan ha məni. Lövhəni silən də yox, deyən ancaq qarışdırır lövhə. Dünən dırnaq çəkmişəm, ölüblər gülməkdən ona bax. Deyir bu ətlidir bunun altı, burası deyir bu ətlidir bunun altı. Ətli dırnaq. Yazma ay bacı bu. Bəncə yazma. 11-də verərsən, quzum 11. Yəni müəllimən Nəysə də bax buranın qoysa belə izah edeyim. Bax bura məsələn dırnağın dibidir. Düzdür bax bu hissə. Hamımız da avayla gedir. Burada yanlarıdır. Sən geri gətirib bir dənə bura yayıb bu hissələrə yaymayanda o dibdən aşağı akuratla gəlmir. Başa düşdün necə? Ona görə elə zənn ki bu gel kisidir. Düzdür? Götürdüm bunu, apardım dibə. Bax, birinci yanlara yayırsan, qoydum, yüngül basırsan aşağı. Keçirsən yavaş-yavaş, yavaş-yavaş gəldin bura. Yanlara qoydun, basırsan üzü aşağı. Düzdür? Birinci yanlara yaya-yaya gəlirsən ki, sənin qoyduğun gel, bax məsələn bu görüntünü almasın. Bu görüntünü alsa sən məcbursan bu hissəni düppədüz pilkalayasan, birincisi rəng tonlaşması yaradırsan, bilmirsən geli nə qədər balans yaradırsan. Çünki bəzən geli bir yerə az qoyursunuz, bir yerə çox qoyursunuz. Pilka zamanı başlayır görürsən alaparalıq yaranmağa. O artıq gelin balansını tuta bilməməkdir. Ona görə də mütləq Mən ortaya belə eləmə. Kvadratda Pilkalanacaq da. kvadratda bax bu cür olmalıdır. Bir çıqqanacıq burada balans, sonra düz. Gördün? Renk istəmirəm. Dibdə çox azdır. Mən Çox az. Dibdə də deyil o. Dibdən gəlir bir bacı bax burada. French çəkəydim. Dırnağı ikiyə böləndə harasına düşürsə o hissədir. Yadında saxla. Yaxşı. Nəyə gecə olar? Biz öyrənməyə gəlmişik. Nə olub? Deyir French gecə olmaz. Öz dırnağımı Gec göstər, olmaz. o hündürlüyünü. O Gecə öyrənmə olur ki, tez durub qalmasın deyə. Öz dırnağımı da göstər, hündürlüyü çəkəcəm. Onlar hamısı gedir. Məndə də tam yerində deyil. Çünki mən tez bazar eləmişəm. Məsəl üçün bax burada məndə dibdədir. Elə stili. Hə. Məsələn burada məndə burdadır, düzdür. Əslində orada olmalı deyil. Bir tık burada olmalıdır bax burada. Ki bu yan hissəyə güc düşəndə qırılmasın. Görə səndən soruşuram. Bildin necə? Silib mən. Mən həmişə gedirəm. Təzən gəlmişəm. Birisi attı, mənə yaddan çıxacaq, kesdim də atmamışam. O videoları atmadı. Nə? Gelin adı Enigma. Hə, axşam silib şey. Cırdı tut. Sənə gəl. Sevir onu. Sən. Hə. Hardasan ki? Hə. Səncə hansını eləyək? Axırıncı dərsdə mənə. Nədə özü çətin görsən ona mən fərqi yoxdur. O desə, sən hansıdır məni heç görmürsən. İndi mən nə qayırım bacı, sən də hamısında varsa yəni. Kvadrat tam hələ pikasını bilmirəm, belə amma tam qane eləmir. Hə. Onda bir kere kvadrat idi. İstəyirsən eləyə mən də. Amma mindal da tam o deyil də, gel də bilirsən. Bir tərəfə əyirdin, dağıdırdın, bir tərəfə yayırdın. Qırılırsa stres olan düzgün işləmirsən. Lalə, çox tərpənirsən, ürəyimizi tıncıxıram, əsəbləşirəm Allah haqqı. Telefonu xahiş edirəm, söndür qoy qırağa, tıklayıb eləmə bizi. Çünki tələbəni tıncıxdırırsan, o 2 günlük gəlib. 2 günlükdə ödədiyi məbləğin qarşılığında məhv olub gedir, qız çıxıb başqa ölkəyə gedir. Söndürdüm. Çox xahiş edirəm. Yəni hörmətlə yanaşıram, sən də bir hörmətlə yanaş, yəni incitmə də. Çünki onun üçün gedib bilirəm ki, evdə mənə səs atacaq o. Ki mənə model götürəndə modelə deyən narahat olmasın. Çünki narahat olanda tələbə tıncıxır, işləyə bilmir. Ödədiyi məbləğ uçur havaya. Bilsəm ki, günay 4 günlük, 5 günlük gəlir, deyərəm əşi, Lalə də özümüzünkidir, amma uje bu 2 günlük gəlir, bax, uje bunun birinci dərsi və sonuncu dərsidir kvadratda. Baxın, Küncündə buralarım. tir qız haqlı. Çırpacam indi Allahın dozumu, sevgir. Keçib oğlum dedi, deyirəm ki, çırparam axı bir gəl. Nə olsa Lalə Biləcəridən gəlib. Biləcəridən gəlmisən? Yox, başım nə oldu? 200 nəfər adam var canında. Vso, əla. Sənin bu qoyduğun hissə var ya, bu kəsiləcək, qəşəng çotq olacaq. Qoy. Qoy, qoy. 11-də ver. 11 saniyədə ver. Qutarsın bir yerdə pilkanı izah edəyəm. Bir dənə baş barmağı qaldı. Hə, bir dənə. Bir biləcək ona keçir. Yo, mən Layləni çox istəyirəm. Özü bilir. Prosta belə tərpənəndə Günay da mənim üçün əzizdir, Meri də əzizdir, Lalə də əzizdir. Hamısına mən ümumiyyətlə hələ bir modelimiz deyə bilməz ki, biz onu hörmətsizlik eləyir. Amma uje mən bilirəm axı Günay gedib mənə evdə səs atacaq ki, məsəl üçün Mina mənə model icazə vermir və ya tıncıxıram. Bir dəfə deyir, iki dəfə müştəri də elədi də. Müştəri yanımıza gələndə çünki nəticə almaq Yo, olmur. yo, doğrudan deyirəm ki, yəni. Bilirəm gedib deyəcək. Çıxandan başqa. Hə? Biri gəlib girib çıxandan başqa. O gün. Hə, model gəldi deyir ki, bir saata deyir mən deyirəm bacı sən gətir mənə 50 manat ver, mən sənə bir saat yola salaram. Müştəri gəlsin də, hə, onda. Deyir filan kəs xala bir saat yarım eləyirdi. Ay gəl sala. Dedim get xalavın yanına. Onda xaladırsa denən o eləyər. Allah bilir o. Enigma. Nə cür şeylər. Hə. Qoyur qurumağa, sıxandan sonra qoyur. Ay, Gəlib oturan kimi nə qədər vaxt eləyir? Tez eləyin deyir. Bir saat yarımı mənim bir xala eləyir. Xala ya özdə. Dedim biz xala deyilik, bizim hələ xala olmağımıza var. Mila. Mən nəsə orada bilməm oğlan mı görüb, nə görübsə. O çöldən ötürü ölür ümumiyyətlə. Bütün günü burada da çelə çıxmır. Ana gəlir. Gəzdirsən bunu. Mənim bacım burada neynir? Miss Angel. Bacın kimdir? Qızlar görün nə qəşəng video çəkmişəm baxın. Bayaq çəkmişəm işte. Çox qəşəng mən də onu paylaşaram. Düzdür, siz musiqisini eşitmirsiniz çünki musiqi qulağımda oxuyur. 435 milyon, 450 manatlıq. Yanımızdakı xanım. Airportsunda. Hansıdır yanımdakı xanım? Mən deyil, bəlkə tanıyır kimsə. Hansının adını deyə görə bacı kimi Adını de, deyirsən? yerini de. Yerivi de. Yerivi Angel de. yerivi de. Bahalı Ay bahalı naşıqdır. Səsindən tanıdım. Az bacı denən görək də nə kimi deyirsən. Ay Allah, özümü lap. Ürəyimiz partladı deyə. De görək kimi deyirsən sən? Lalə. Yo, Lalə. Sən deyir. Yəni Deyir bacım neynir orada səsindən tanıdım. Orada bir dənə uşaq var. Bacım Uşaqlar bizi uşaq. incidir, başqa işlə. mən nə tanımam? Ad nədir? Elə bildim ki, bir bahalı müştəri işləyirəm. Mıs Angel. Mıs. Misal ki. Mıs nə idi? Müştəri işləyirəm. Gəl görüm WhatsApp-a kimsən sən? Hə sən Allah yazıb eləmə, qoy oturmuşuq. Telefonu zorla əlindən almışıq. Deyir WhatsApp-a yaz görüm kimsə. Heç hamının da zəngin açır ha. Hamı heç kəsə yox. Heç kimə, heç kəs şey eləmir. Hamı kim zəng edir açır. Biz öyrənməyə gəl telefonu tullamışıq qırağa bu xanım model xanım. Kurs haqqında məlumata WhatsApp nömrəm var bio-da. Əlaqə saxlayın 055 318 32 38 055 705 75 10 077 318 32 34 3 dənə nömrə var. Hansını öyrənmək istəyirik? Birin iki dəfə təkrar edeyim ki, yaza bilən yazayır da. Çox məmnunam. Əsas odur bu bezdirib siz uje bacı bezdirib. Bacı bezdirib. Çıxanda da belə dalından Ay qoxdu. Bax görsən ayağımı. Bunun da fikri o. Bu labubumu görsən, bax bunu. Çıxanda ona bir dənə belə eləyəcəm, bax. Mila qorxdu. Yenə qurban olum ana. Az bunu ana deyirəm, mamam deyir, sağ ol, iti də ana deyir. Neyna? Bir dənə bax. Benim o. Benim o. Biliyorum ikisi Uğuru gibi. deyirsiniz. Kimseye vermem benim o. Bax. Deyəsən Uğur özünsən, fake-lə yazırsan. Bura yoxdur. O xırdakisini elə, əlindəkini eləsən şey olacaq. Nəzrin götür at çölə. Tərpənmə, tərpənmə. Minoş ayca. Kimseye vermem benim o. Əfsanə işə gəlməyəsən. Zəhərli göy qalmışdı. Baxın. 28 demirdi. Bu 24'dür buradakı. Bunu qoy, tək qoy quzum 11-də bit. Qoy, Aa, qoy. misal ki bacımdır ya. Qoy. Nəsə color 28 şeydir bizdə, başqa rəngdir. Ya siz müştəri olsanız mən sizi götürmərəm də. İnan Allaha. Mənim bir müştərimin mən qızıl Nəska biz sən yəqin atdığın smart seriyasıdır. Ha belə elədiyinə. görə. Zərli deyil, yox, smart seriyası səndəki. Bu bul deyirdi. Mən uje tələbənin yerinə sinirləndim. Nə qədər tərpənir müştəri. Gelinizin adı nədir? Gelinin adı Enigmanın 30 nömrəsi. Mən deyərdim ki, gedim sabah gəlim başqa model istəyim. Yox, hər şeyə müsbət yanaşın, relaks olun. Lalə, özünü yığışdırırsan, bunu bu günün sabaha da var. Gələn səfər bu dırnaqlardan əldə eləmək istəsə götürməyəcəm. Şərt qoyacağam qabağa. Deyəcəm telefonsuz gəlirsənsə gəl, gəlmirsənsə gəl. Telefon kasaya qoyursan. Əslində elə olmalıdır. Mən sollayan deyə mənə çox rahat. O əsaq əl işləyir axı ona görə. Keçən dəfə bir dənə qız Can sağ işləyirdi. Bunu eləyirdi, Bunu da bunu eləyirdi. Bunu eləyirdi, bunu eləyirdi. Telefonla olmaz oynamaq ümumiyyətlə. İstər müştəri kimi gedəndə. Çünki sən işin içində deyilsən deyə bilmirsən o şeyləri. Adam qıcıq olur. Əgər axırda belə deyəsən, baxanda bu filan yer niyə belə olub? Amma deməyəsən tərpənirdim, rahat işləyə bilmədim. Bu pul verir də, yəni kağız verir. Adam haklı. Bu telefon bizi bezdirib. Demə daha. Münasib model lazımdır. Ola bilsin oldu, ola bilsin olmadı. Baş barmağın gelin nazikdir. Təzən işləməsinlər. Təpələrinə çırpacam. Qıç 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 qıç. Kisti hardan almısınız? Amor salon mallarından. Super kisti də, yəni. French kisti vapşe qəşəngdir. Minnoş, mən o kisdən fren çəkə bilmirəm. Balaca kist var, onunla işləyirəm. Yox, balaca kistinə fren çəkmək olmaz. Göstərəcəm sənə. Mən French kisti. Bəlkə sən öyrədəsən Yox, da verəcəm də bacım. Ey Allah, yarımçıq doğulub bu da. 6 aylıq. Ödən kartını ver ödənişini. 17 yaş. Canlı da hamı görsün ödənişi atıram yine. Ruslar telefonu qırağa qoyur razı. Əslində kassada alınmalıdır telefon. Modelin əli biri o tayda, biri bu tayda tarazlığı itirib da. Hə, o da düzdür, amma Salon harda? Əcəmidə yedirəm. Nə yedirsən? Amur salon malları Sədərəkdə də var, Qara Qarayevdə də var, Sumqayıtda da var. Bitirdim. Bir bayaqdan da əli vurmaq, vuran mürəbbiyəm. Əslində olan. O deyil, budur. Mən vururam. mənəm. O vurur. Dur. Mən istəyirəm bir şey deyirəm. Bunun vidini itirib, buna baxın sonra. Paltarımın vidini itirib, buna bax. Bilinir ki, salonda olmusan da bax. Qeyd etdik. Nə iş gəlsə başqa salonda gəl. Nömrələri yazar sataram mən. Bura gəlin ikiniz də təcili. Mənə göstərməyəcəksən. Mənim əlimdə. Bura gəldi, yanıma gəldi. Aha, elə fərq var sənin əlində oldu, o nə oldu? Çox biri də məndən alsın. Aa, sözə bax, bir də məndən azalsın. Hə, ucunu götürür. Mən də elə edirəm amma. Birini elə Kasını yox, ucunu elə. Ucunu saldım da ona görə deyirəm əslində. Az yaxşı görək. Bax, düppədüz. Əlini sıxma Lalə. Bir dəqiqə. Of. Ağırdan biraz Deyir adama, döyüldücə deyir adam haklı. Düppədüz. Bacı elə belə deyib adam dəli eləyir də. Kənardan diqqətlə olun. Bax, altdan yox, üstdən düz. Yüngül, çox pilka üstə baskı eləmək lazım deyil. Yaxşı, özüm küt pilka ilə elətdirəm. Abişi bu çünki şeydə geldə iz buraxmaması üçün sərt pilka ilə işləmək olmaz üstlərin. Necə üstlərin bu hissələrində, yəni. İndi başqa yerində başqa cür pilka ilə işləyəcəyik. Bax. Bilə-bilə eləyirəm acığa. Əcəb olur. Bax, üstü düppədüz. Düz deyirsən. Üst konkret Səsimi düz. çıxartmıram ki, hə, düz olmalıdır. Düppədüz. Belə yuxarıya doğru eləməliyəm. Bəli. Aşağı doğru da eləyə bilərsən, amma belə-belə xahiş edirəm, forma verməyin kvadrata. Müştərini düz saxlayın, düppədüz. Sonra səth pilkanı alırsan əlinə. Tutursan müştərinin bu hissəsindən. Sağ, sol, sağ, sol, sağ, sol. O tərəf, bu tərəf. Amma bəzən belə eləyirlər, bu hissədən eləyirlər. Altı qalır, qabağın yeyirlər. Bəzən belə qoyurlar, altı yeyirlər, ucu hissədən qabağa gəlir. Tarazlığı saxlamalısan. Pilka eyni istiqamətdə oturmalıdır. Sağ, sol. Büzülməməlidir ağzı. Büzülməməlidir ağzı, bilirsən. Sağ, sol. Sağ, sol. Bu qədər bəsdir. Çox qısaltmır, yaxşı. İndi bax buradan belə qoysan pilkanı, bax bu cür. Gedəcək. Burada gedəcək. Ona görə sən biraz aralı qoymalısan pilkanı. Bir balaca bax. Baş barmağım dayaq olur bura bax. Tarazlaşdı. Burada da. Lap belə sıx böyümə nöqtəsi bağlansın, ucunda işlə bax. Gördün? İndi nə edirik? Keçirik rusların texnikasına. Bax. Prosta bunu bura bas. Fırlamıram əli. Görsən, nə bu tərəfə belə, belə formada forma vermirəm, bax. Bu dırnağın uc hissəsi konkret kvadrat olmalıdır. Bax bura. Da belə eləyim, belə fırladım yox. Bax düppədüz ucu. Ancaq düz. Az ucu ancaq düz. Az nə idi o? Nə güclüsən ay Mina? Bax yandan. Baxın ikimizdə. Balans yerində. Düppədüz gəlir. Gördün necə təbii çıxır. İndi bunun üstə frençi fikirləşirsən. Çox qəşəng. Bal, qaymaq. Qaymaq, bal. Yavaş-yavaş, xahiş edirəm. Pilkanın üstündə minib oturmayın. Minib oturursunuz, belə eləyəndə bir yerə rəngin açırsınız, pis olur da. Başa düşdünüz necə? Tonlaşma fərqi yaranır dırnaqda. Yine de kısmını bilir misin? Hə, deyən görür. Baxım eləyim də. Onu baxa bilməyəcəm axı mən elə deyəcəm. Sənə aidiyyəti yoxdur. Sənə dəxli var et. Adam haklı. Bax. Bu tərəfi incə oldu amma. Çünki gel elə oturub ona görə. Həqiqə. Hı. İndi biz Altından bax, əslində əslində elə deyil. götürməməliyik. Altına hə. bax. Altı elə deyil. Belə baxanda səhvləri görmək olur əslində. Hətta belə baxanda da görə bilirsən bax. Görsən, belə görməyəsən. Bilmirəm. Bunu özün eləyəsən. Mən eləməyəcəm. Mən eləməyəcəm, biləsən yəni. Amma çox Mən qalın. eləmək lazımdır. Düppədüz. Hətta belə də çəkə bilərsən mən. Kvadrat alınsın. Qız alında bizi söymürlər. Həqiqə çox rahat çəkir frençi. Kim? Neçə nəfər var otağımda? 119. Çəkildi frenç. Çək hələ çəkilməyib də amma Şey, çəkiləcək. Nəzrin yazıb yəqin o. Hə, Nəzrin. Hə, dünən ona asan çəkmə Həqiq. qaydasını öyrətmişəm, onu deyir. Düppədüz. Bax, görsən necə eləyirəm? Bu tərəfə basıram. Bax. Amma düz saxlamışam da belə pirkiyə gəlirlər, belə eləyirlər. Anormal, Bax. anormal şeylər deyir. Dəli Qəribə, dəli şeylər qəribə. eləyir də. Üstdən verirəm ha, altdan eləmirəm hələ forma. Bax, üstdən. Çünki burayla buranın bərabərliyi eyni gəlməlidir. Bax. Boyanın da ki, 100-ün 180 olan pilkası elə bir şeydir, mişardır. Mişardır, hə. 100-ün 100-ə. O vəbşə bərbaddır. Yenə 180 yaxşıdır. Hə. Bu 100-ün 100-ədir məncə. Hə. Düppədüz. Sağ sol eləməliyik də onu, hə. Bəli. Niyə? Çünki sağ-sol eləməsən bu avalla alınacaq. Biz niyə bunu Aa. kəsirik? Bax belə alınıb deyə kəsirik. Ki biz o çotk olsun da, yəni. O deməkdir ki, bu çotk kimi hal-hazırda ağzından enini qalıb dırnağın. İndi biz bura bərabər gələrək Ucunu biraz yığmalıyıq. Bunu bura ilə bərabərləşdirməliyik, bax. Bax. Gördün nə qədər yığıldı? Yığanda belə bəzən belə eləyə bilərsən. Bax buradan dibə 30 durmursan, buradan qoyursan, qaytarırsan geri bax. Yerində. Geri qaytarsan, Geri riski ki, qaytar. düz olsun. İndi bax yanları elədik. Sonra keçirik üstünü düz Bəli. eləyirik. Dibə ehtiyac varsa dib yüngül bax. Elə belə. Baskı vermə, bax. Masaj eləyirsən elə bax yüngül, Rahat. avalli ortadır ancaq bunda. Kvadratın işlənmə texnikası ortasıdır bax. Amma geli də qoymaqdan çox şey asılıdır. Sən domba qoysaydın Qoysan geli çox bayaqki pilka kimi, oyardıq. Öz ucu texnikamızdan olmaz. qoysaq, hə də. Bəli, ucu onda pis olur. Belə tutursan bax belə. Vəsə. Bax. Ətinə vurmadan. Ən rahat üsulubdur bu. Çox rahat. Ən Həm də rahatı. pilka da az vaxt aparır. Bəli, çox az vaxt gedir və kvadratda qəşəng çot qalınır. Başa düşürsən Meyri? Şimdi sual zat vermirsən, elə bilirəm ki, nəsə bir sual altında qalmısan. Bu tərəfdə Nina gel çox. nömrə 1 ustadır. Yalnız aşağı dartdım. Nəyi dartım? Dərin yapışıb. Gedəcək də əlin suya dəydikcə gedəcək. Niyə qanadaq ki, indi durduq yerdə onu? Qurtarsın. Ya axırda freza ilə içini yonarıq. Yo, Kley çıxar. Kleyinə görə deyil. Görsən? Çox qəşəng. Gördün? Bir də görməyəsən. Gözəl. Görüb görəcəyin də Meyri bu idi elə sən. Bura qədər bir sevgili. Mən xoşum gəlmir sən dib domba olub uzun azi eləyəndə dib də uzundan bərabər gəlməlidir. Eyni olmalıdır. Belə baxanda belə qəşəng gəlməlidir. Başa düşdün necə? Ucu da yenə büzülməməlidir. Dibdən gəlirlər bura qalır maya enini, buradan sıxırlar. Çox anormal görsənir. Anormal. Bir də Minoş, mən düz bir yerdə eləyirdim. Sən sağ sol eləyirsən, ha? Mən elə eləmirdim. Nətər eləyirdin? Ucunu belə tərsinə pilkalayanda bir yerdə eləyirdim. Yox, də. bir yerdə yox. Sağ sol nə eləyirəm onu sənə deyim bax. Tin onda qəribə qalır. Çox pis qalır. Ay, Ay, sağ, sol, sağ, sol. Başa düşdün bax? Tinləri düz olsun deyə. Yanvar, fevral. Gördün? Çox qəşəng. Bax. Apeksinə var yerində bir damcıq gəldi düz. Düz. Belə getmir. Zəhləm o formadan gedir də yəni. Hə də yəni. Elə bir üst formadır. Görsən? Qalır bax. Ona görə sən də French rahat alın. Hə, French mənə deyirlər tək Frenchi örgədirsən deyirəm yox. Ay Allah, mən çörək yeməmişəm. Mən də deyirəm mənim niyə halım yoxdur? Bədənimə istilik gəlir. Bəs bu aparatı niyə kökündən çıxardırsan? Nə bilim ha. Allah seni kahretmesin. Başım ağrıyır. Haydi. Tam online dərsdir yeni başlayanlara. Zəhra canım da bir dənə qəşəng film çəkirək. Salam. Əmrə bir usta çox sağ ol gülüm. Geldən gel də qaymaq kimidir. Bu qədər gözəl və aydın başa salınan. Mənim kursumda götürməmək mümkünsüzdür. Çünki çox sərbəst nə bilim ürəyim sənə baxıram. Ala quzum. Ayda başım gicəllənir. Yemək yeməmişəm deyə qanım yerə düşür. Deməli mən hər iki gündən bir ağlasam, sabahsı gün enerjili olaram. Və negativlərimi ataram, hə. Bunu bax bu bilək burada sıxılır. Bu burada bu qol qoymaq üçündür. Bax bu boş qalsın. Sən bundan qabağa gəlsən ona görə. Düz deyil. Belə dursan bax, belə ay sağ ol. Hə, belə rahatdır. İnşallah yayda gələcəm, inşallah. Mən yayda ərə gedəcəm deyə işləməyəcəm. İkinci qatacam yanına kursu. İnşallah. Neçə edirsiniz Frençi? Müştəri kimi 50 manata. Öz dırnağına gəldi 35 manata. Mütləq bir dənə kişini yola gətirim. Az get, nəysə, deyəcəyiz nə vaxt yola gətir, nəysə. Özüm başa düşdüm də bacı. Onlar onda yola gəlirlər. Bilsən də nə vaxtda. Özün bilərsən. Mən sənə tiyo verdim, özün bilərsən. Hə, sağ ol. Minnuşum. Bax quzum. Mən sənə yola gətirmək üçün bir dənə qəşəng mağaza deyərəm, hə. Allah seni kahretmesin. Bax buranı elədim bura. Bax bu hissələri necə götürüm indi? Bax bu yanları. Elə belə atım pilkanı. Bir balaca, bax pilkanın üstə baskı eləmə. Bax bunu götürdüyün əlimə bax. Bax yüngül bax bax. Bax. Elə belə. Elə bil ki, suyun üzündə gedirsən bax, yüngül bax. Buranı çox eləmə ki, rəng tonlaşması yaranmasın. Ücə eləmisən deyəsən biraz. Yox, ora kifayət elə. Düzcə yüngül. Zəhra fren çəkir. İşini həll edənə kimi hə, sonra yenə yox. Bu sonranın sonrası da var. Mağaz. Çevirib belə eləyə bilərəm. Yoxsa olmaz. Yox, dedim axı olmaz əli çevirmək. Ancaq düz. İndi belə-belə bax. Yüngül. Üstünə, üstünə. Onu yox, burasını istəyirəm də. Hətta onu bir bərabərləşdirmək üçün edirsən də onu. Bax, Baxın aşağı. belə. Belə. Barmağın məsafəsini çox saxlama. Belə tut burdan. Bunu qaldır bu burnu ilə. Sərt tərəfidir ona görə. Sərt də bu nə sərt ölüb yoxdur həyatda. Onu üstünə ağlayan lazımdır onu. Yox, elə belə bax. Belə. Yüngül. Bax. Mənə ver. Bax. Hə, belə. Tamam. Necə bura girmə, buraları çox elə biləm tonlaşma olub burada bax. Ortasında. Nəsə elə biləm ki, alapələli yaratmısan. Eyni yeri çox yonmusan. Çox yonmusan orada. Rəngdə geldə açılma olub. Gələ bilsəydi onu dırnaq edin, kobud aldım. Nədən olar? Mən nə bilim ürəyim. Kobud işləyirsən ona görə. Gedim görüm o birisindən ayırır. Hə, ürəyim başım ağrıyır, çox ağrıyır özdə. Sən çox qısaltmamısan. Hə? Hə, söz. Də, özü yerdə. İstediği yerde işte. Tülkü. Qurban olum ay ana, gəl gedək elçi ona. Olacaq elə səviyyəni bu yerə. Gəl qucuma, gəl ömrüm. Daşın üstündə daşa döyüm az özümü. Özümü daşa döyüm, burnum da bu sikimi. Sonra. Ağrın azın ürəyimə gəlsin. Qurban olum ay ana, gəl gedək elçi ona. Gəl gedək elçi ona, gəl gedək elçi. Qurban olum ay oğul. Oh, az ağır nazın ürəyimə gəlsin az. Son. Sabah aparacağım səni qurumingə. Aparsın mama səni qırtdırsın, gözəl qız eləsin, gətirsin. Mən işləyir. İynələrimi də vurdursun canımın içi. Minuş görəsiz səsi çıxana kimi incə-mincə qızdır. Kimə elçimi? Kimə elçimi? Adam it olmaq istədi. İtin olum Allah. Tipsi neçədir? Tipsi məndə 45-50, Nəzrin xanımda 30-35, Əfsanə xanımda 25-30. Qurban olum ay ana, gəl yenə et yana. 2 günlük təkimləşmə keçmirəm ürək. Amma bəzən keçirəm. Kefimə düşəndə olur o bəzən. O da seçməliyəm də. Keçmirəm deməyim, sadəcə seçməliyəm onu. Yenə canım qurban olsun. Niyə belə ucuzdur? Qırsaqlar. Bu qədər əkizlər. İşlətdiyimiz tipsi LDM. Gördüm. Neçə öyrədirsiniz? Sıfırdan yoxsa təkmilləşmə? Hələ üstədir problem. Üstə, burada dombalıq var. Burada. Burada. Yenə dəniz, danış dəniz. Əkizlərəm, bəli. Yanış dəniz. Sıfırdan bizdə Nəzrin xanım keçir. 300-350 manatdır. Ürəyimi oynatdı, bu qız dediyini də yaptı. Baxım sənə. Nişan barmağıdır. Çox qəşəng eləmisən. Bax, Çox qəşəng. çox qəşəng eləmisən. Uzunluğu da yaxşıdır ha bunun. Dərslə bağlı WhatsApp nömrəmə yazın qızlar. Sualınızı açıq aşkar orada vereyim, mən sizə köməyini göstərim. Sən buranı çox yonursan ha. Buranı. Alafəli eləyirsən dırnağını. Oranı mən götürməmişdim. Dedin azdır, götürdüm, pilka atdım, yüngül atdım özü də. Özü bununla atıram ha. Bəlkə geli az qoymuşam. Nə bilim, yox, normaldır. Ya. Oraya heç pilkanı demək olar ki, elə belə vurdum. Burada otur da sən. Ekran bəyənin təkmilləşmə neçəyədir? Qızlar kursla bağlı necə öyrəm usta yanında yox ürəyim, bu texnikaları yox. Amma məsəl üçün o vaxtda indiki kimi öyrənənlər olsaydı gedərdim yəni. Mən öyrənməyə heç vaxt pis baxmıram. Gümüş dəniz, mavi sular, naxış, naxış. Tələbə işdir, bəli. İkisi də özü işləyir, rahat. Baxın bir dənə ona. Mən hələ üstünə elə belə atıram. Buradan çox girdin. Nəyi var özdə? Bildiyin böyümə nöqtəsini girdin. Baba dırnaq buradan başlamalıdır. Bax belə. Bax belə. Ucuna girdim axı. Yo, yandan konkret girmisən böyümə nöqtəsi. Formasında problem yoxdur, amma böyümə nöqtəsini girdin. Bura niyə girdim ki mən indi? Burada. Ölçülər eynidir. Baxın. Uzun tutmusan amma. Bu uzundur. Qısal onu. Əfsanə, Əvzanlıdasan, gələsən bugün, yoxsa mən bağlayım çıxım işte kursdan sonra. Yox, buradan girmə. Sən bunu qoyanda bayaq sənə dedim. Bax ona görə girmisən ki, bunu belə eləmisən, buranı da yemişsən. Sən buranı götürəndə bu ora oturmamalıdır. Bu bura oturub deyənə sənin böyümə nöqtən konkret Bunlarda eləməmişəm axı. Bunu da eləmisən. Nəyi var eləmisən özdə? Eləmisən özdə nəyi var? O biri xanımın ikinci dərsidir. Yandan bax gördüyün işə. Bax. Öncülüğü var mı? Yox, ucuna bax gördüyün işin. Burası böyle geldi onu diyorsun. Belə də çevir bax gördüyün işə bax. Nə görürsən? Burası biraz hündür ama. Hər iki tərəfi hündürdür. Ortasını yemisən qıraq qalıb, düzəld onu. Tinlər yuxarı qalxıb. Tinlər yuxarı. Ama üstü yarı düzdür ha. Hı. İtin adı nədir? İtdir. İtin adı itdi. Hə, buradayam. Hey, aşkım, nə deyirsən? Niyə gəlmirsən, Zoğul aşkım? Niyə gəlmirsən Fərhad bunun yanına? Bax, bax, bebə gəlib oynamaya. Yine bak. Uzun uzun. Bolam xəstələnsə biraz nişan barmağını qısalt. Balam bıçağı üçün gəl elə, Fərhaddır, hə, Fərhad. Hə, hara qoyacam başqa? Mənə bax. Səndən burada nə verəcəm? Bir pazar etsən qalxın, görə yaxşı bilən. Saat yanında. Dörd Dörd baxdım, baxdım. Belə. Ürəyə gedib tez-tez gedən də qoyur, bu səyə, bu dovşanı. Bunu da qoyun, bu da nə qaradır. Neçə dənəsini qoyum? Ya da necə dayanırsan? Üç fazla ədətlə qal, tez olsun, ədət edin. Sağlığı görün belə-belə nə verim, mənə nə lazımdır. Ondan istəsəm ondan da yaxşı bloklar taparım. Qoyum. Görün ki, sən alır. Bu birisi nə vaxt gəlir? Elə belə sağlığı görün, mənə nəyim lazımdır. Mən də xəstəyəm. Hamı xəstələnib, tutur hamı. Hamı bazı, sağ ol ürək, hamı. Hə. Təsəvvür et, səni də aparıram özümdən. Deyim ki, gözüm tutumu başqa qıldım, balaca oldu. Deyim, tutu çox narahatdır məsələlərlə bağlı. Deyim, bu tutunu biraz onunla bağlı travmalar var. Xahiş edirəm, onun gözünü yolda qoymayacağım. Qız neyinirsən? Deyəcəm də deyəcəm, yəni bir nəfər çox narahatdır. Ha, yo, deyil, o deyil. Yəni deyəcəm sənə. Mama neyirsən? Eləsə götürmək yersən? Bəzi şeylər var ki, onları bilmirsən də, deyəcəm. Hə? Eləsə götürmək gedirsən? Burandır. Böyüyümüz yoxdur da, böyük kiçik yeri bilmir, düppədüz elə. Mən birdən yadından çıxar. Bəli, böyük kiçik olmayan hep beləncin olur, sor. Sən az bu elin əməlimizi ayırdı. Şey, Nəzirinlə səni buradan bir yol atmışıq. O şey, Ay, bu evə deyirəm, əlimizdən Şey, evə götürmüşük. Nədə o əşyaları yığdırma. Kuşetləri yox, o yeriyənə. Az yox, o yeriyənə, o şey, Nəzir üçün. Nəzirin anası idi bax onu mən. Sağlığı görüm nəyimizə lazımdır. İstəsək ondan da yaxşını alarıq. Nəzirin deyir ki, onu götürüb yıllat çölə. İndi dün əşyaları batırdı, çölə qoymadı. Dedim, az çörək kəsmişsiniz, ayıbdır. İçin yanır, yoxsa hələ. Buradan girirsən, çox girirsən. Sağdan soldan gəlmir. Hə, sağlığı görüm nəyimə lazımdır. Yo, bax, böyümə nöqtədən konkret girirsən. Yəni, biz sıfır tələbəsisən. Biz bunu təkrar işləməliyik əslində. Buradan girmə. Yaxşı, ürəyim, yaxşı. Yaxşı. Eləlik. Bunu qısalt. Sağ ol aşkım, sağ ol həyatım. Hə, mənimdir. Böyümə nöqtəsini çox girirsən ha. Sən niyə elə öyrənmirsən? Nə bilim. Girmirəm ya əslində. Girirsən. Pikanı tut Bilirəm, dırnağa. indi girdim. Dırnağa qoy pikanı. Pikanı qoy dırnağa. Yığırsan qırağı. Nətər eləyirsən? Bax birinci belə salıram Hə. biraz, sonra Yox, keçirdim. buranı girirsən bax. Bax bura girmişəm, görürəm də girmişəm. Ay, sağ ol. Görürəm yox. İkisini girmirsən. Hə, bir dənə budur, bunu sən eləmisən, buna, bu ikisinə girmişəm. Siz bizdən cırıq corab qazandınız girdiyinizə görə. Girənlər üçün. Girənlərimiz çox. Allah seni kahretsin. İçini yanım sonra yoxsa minnoş baflayım. Baflayacaqsınız amma ölçün sonra əla. İçini yanım. İkinci dərsdən tutdu. Bu da birinciden sənin kimi eləyirdi. Qəşəng yanlarına heç girməyib. Girmirəm. Sənin kimi eləyirdi bizdə. Həqiqət. Allah haqqı özündən soruş. Elə eləmir deyim bacım. Razmerləri Sen buraya öğretmeyin. Razmerlər deyir gəlmişəm bura örgətməyə, gör mənə dərs keçin. Uzunluğuna baktın Minna. Siz bir-biri ilə ölçün. Mən nə uzunluğa baxım? Ver baxım. Onu demir, bundan bunu deyir. Ha. Bu Çox səbirsizdir. Ben çok seviyorum. Sən nə tər dırnaq ustası olmusan? Tırnağında Bax bu uzundur, aşkım bax. Səndəki uzundur, ondakı yox. Yox, ondakı. Həqiqi. Hə bax. Aşağı tutup sen akı bendeki. De, ikisini də eyni tutmuşam. Yox, eynidir. Eynidir. Bir tık bunun elə bildim. Baba yenə uzundur. Yox, Yox, bu da eynidir. eynidir. Bunun balaca barmağı uzundur çıxqan. Ver baş barmağını. Bir tık azıq ha. Baş barmaq da uzundur bir tık. Kalacağına bak. Yox, Baflayanda da belə-belə. Minnoş. Üstdən aşağı. Yumşaq, basma bafın üstündən. Belə ehmal, əməlli də belə-belə, bax, belə-belə. Da vur dedim, öldü deməndə elə bir çıxqanı bas üstündən də o qədər də yox. Az nədir? Git çöpə oğlunun qızı. Nə var çöldə, nə gördün? Oh, xəstə ya. İzi itir, yo, yo, çox üzdən eləyirsən. Əməlli elə. Şey bilsən nə var? Al əli. Sən başa düşmürsən mənim dediyimi. Bunu sərti ilə işləmədə, bax, yüngül tərəfindən eləyirsənsə əgər, onda uje məcbursan belə işləməyə. Ala. Əz üləş, ülülək də üzə aşağı tut. Danışığımı da itirdim mən bundan. Yemək yedəsən. Yemək istəmirəm. Çay yemək istəmirsən? Yox. Ev yeməyi. Hardan yeyim? Sifariş elə gətirsinlər. Yoxsa o da yenə çöl yeməyi. Elə bu qızın dırnağının yanları olmasa yaxşıdır. O birisini eləyərik. Sakit model taparsan. Sən söz atdılar. Gördün, sənə söz atdım. Deyim. Bu qız dedi. Minnoş içini götürüm. Ay. İçini götürüm. Hə, bir balaca götür. Sən gəlib Nəzrinin də burada şey danışırsan, bir də qapısı. Sən də gəlsən, sən sabah qanun istədiyин şeylərə. Tələsmə. Haydi bak. Uy, küçük, küçük, küçük. Buna bak. Ay, ne Nə qurban olmaz. Uy, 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 Bir it kimlə bilir? Hə, oynamaq istəyir. Qaçma, qaçma ya. Qaçma. Uy. Uy. Az mənə yükütdürür. Ama yoruldu. İdman eləsiniz sənə. Sən də yoruldun, sən yorulsun oldu. Gör öpüşək. Gör öpüşək tez ol. Gel. Sağ ol aşkım. Sənə canım qurban olsun. Qurban olum sənə. Hə, tələbət. İki dilə bir baxsan. Yox, eləməyəcəm də. Deyirsən, təkrar etmir. Öz texnikandan fərqli nəsə görürsən? Əlbəttə ki. İt kimi ləhləyir yana bala. Əlbəttə ki, görürəm. Belə şey olar, görmürəm. Allah, bunun bir dənə boynunun altını öpəndə həyata qayıdıram. Ay, Allah haqqı. Rahatlaşıram, elə biləm özüm Sən doğmuşam. Allah haqqı, elə biləm özüm doğmuşam bunu. Ölüm qabağım. Buna bax Günay. Bax, öp Günayın acığına məni, öp Günay, Günay. Ay Allah, yalayır, öpmür, ay Minor. Ay öpməyə adı da. Ucundan o tinliyi düzəlt də nə olar? Bax, tinlər, tin çıxır qabağa bax. Bu tin qabağa çıxır bu. Bax. Allah razı olsun. O düz müştəriyə tərəf tut, əli belə çevir. Bax belə. Elə düzəlt. Bax, onu düzəltmək istəyəndə belə eləyin, bax, belə. Belə. Pikanı da vuranda buradan vurun, bax, buradan. Tini götürək. Tini götürməlisiniz ki, tin çıxmasın oradan. Necə hardan belə bu? Bax, yox, aşağısından. Əy müştəriyə tərəf pikanı biraz. Bir qana əyi. Yox, əy müştəriyə. Ay, əy, aşağı əy. Hər iki tərəfdən apar. Bir tərəfli yox, hər iki tərəfdən. Sağ. Sağ, sol. Tinlər olmasın. Ya bax sağ, sol. Rəzbərlədi qız. Oy, Kimlər olmayı kimi Oy. görünmür. Yox, sərt qabağa görünürdü onu oy. deyim. Mən özüm elə eləyirdim, amma düz deyil. Deyil. Oy Allah, nə olar ay Allah. Bundan 5-6 dənə bir. Hamısını mən öpüm oynadım çıqqılı. Canlıda yəni vecinə almırıqsa niyə qoymuş? Var axı ya, oxuyuram yazılanları. Balaca barmaq uzun deyil. Ne bileyim. Oy. Oy, oy. Bir günü tək günləşmə keçmirəm hər adam ürəyim. Baxmalıyam işinə sonra. Minnoş, yeni bir Alapəli eləmisən də bu gün görürsən. Bunun ortası alatala oldu. Sən Çox nə kişi problemi? Ya bundan Məndən gələ bilməz. Mən kişi ilə heç bir şey eləməmişəm. Sil. dedim bəlkə unisex vurursan. Çox tərbiyəsiz duxarlar çəkirsən ha. Çox. Meyilli. Bunu qəşəng sileyim. Bu necə? Gəl bir bunu sil. Bunu sil. Onunla yox, bununla. Az onu Hə. Allah seni. Sonra siləcəyik yenə. Təmizliyi də kök dibindəki toz. Domix. Sən o vaxt işlədirdin, amma Domix deyildi. Spirtlə silin Hala sonra. spirtlə sil. Deyən silməyi göstərəcəm sənə necə silmək lazımdır. Tamam. Bax, biri var belə, bir də var belə bax. Barmaq. Allah haqqı bu dərindən muşnu təmizləyir bax. Hər iki tərəfləri. Gördün? Toz qalmır. Gördüm. Qızartdım səni orası. Burası mı? Niyə qızartmışam? Mükəmməlsin əsasən. Siz çox sağ ol ürəyim. Niyə acaba öyrətmənim? Bir müştəri ki tələbədir. Hə aşkım, çünki tək-tək işləyəndə çox uzun. Yo, lazım deyil. Gedir. Ey. Bir dənə bəs. Canımın içi Milaşka bebemdir mənim. Döngülü bebe, dükkü bebe, dükkü bebe. Öyle demir. İki müşteri, iki tələbə olmalıdır. Elə onu deyirəm də bir müştəri bir əl yaxşıdır da. O deyir yəni iki əl. Nə gerek var? Ne yapacağım? Nə gerek vardı? Ne yapacağım ben onu? Evet. Mən buna lak qarışdırıb elə çəkirəm. Bacı mən nə gətmişəm? Hə. Mən də belə hazır qarışdırıb qoyuram. O problem yoxdur ki. Yox, onsa bundan da hər dəfə düşür. Onun içinə biraz qarışır. Yəni. Bununla çəkəcəm Minnoş. O, deyəsən o gel ikisi. Yox, ağzını çox açdım. Böyle biraz əyirdi. Çevir bax. Ver baxım. Ağacı nə qədər? Ver baxım. O səhv var. Üstündə yoxdur da, sən o valon götürürsən. Qıraqları hündürdü. Hə, üstündə var. Hə, dördü aval üstünə yazan. Minə buna bax. Ha, elə bil ki bu ortası aşağı gəldi. Düz deyil, tini var. Axırda eləyərsən, indi yox. Axırda, pilkada. Allah. Dur. Mən French, Allah həyat. Bak aşkım. French istiyorum. Ha. Necə yoxdur, hər şey var burada. Sen gördün mü? Sen ne konuşuyorsun? Ha. Sen Elə bildim. kiminle dans ettiğinin farkında değilsin ha. Biri gel. Onu ver, onu ver. Bak. Yuxarı, buradan yuxarı gedir. Onda biraz çox tir sirkələnərdin. Bax. Bir tərəfə gedir deməyinə getməyinə, amma axırda. Frençdən sonra biz pilka vuracağıq axı. Hə. İndi olmaz onu. Bunu yox. Hə, ondan o versin. Baxın ki bizdə qarışdırırıq. Oğlum bisküvit. Bunlar da böyle. İkimiz de baş parmaqda. Görəsən niyə? Çox Deməli sakitdir. səndə problem var. İkimiz də eyni yerdə səhv eləmişiksə səndə problem. Əməllərim rahat oldu. Yox, sən özün narahatsan. Özü Minna bizim bəxtimizə düşdü. Deyir həmişə sakit oturursan. Hə, sakit Telefonu, oturur. ya sən Heç vaxt deməsəydin mən ona telefonu yerə deməmişəm ki, qoymazdı. yəni, telefonu falan şey eləmə də, heç vaxt eləməmişəm. Sakit oturub. Ona görə səni çağırıb da. Peşinə dörəysən ona bax. Kayfulla deyə bildiyin. Altın eləmə də tozunu çıxartsan. Yox aşkım, bax bunu götürmək Başa istəyirəm. düşdüm. Ya, Başqa iş istəmirəm. Sən nə bürdüsən? Əqrəb. Ya Allah. Sən nə Başa bürdüsən? sənə zəng vuracaq. Sən Sən Qaz. Mən qaz tanıyanam. Mən qaz tanıyanam, sən qaz deyilsən. Bax. Orada pişik görüb. Bu peçatını V. Mila. Kimsə mənə zəng edir, amma bilmirəm hardan. Hayda, o çox şey, sakitləş yoxsa şey blok olunacaq. Ay, deyən bir dənə telefon. Canlı hə. Gözlə. Aşkım şey eləmə, sakitləş dincə. Oxu gedəcəm. Fərdi dərs. Fərdi dərs nə qədər? Neçəyədir fərdi? Fərdi dərs neçəyədir təcrübəli ustaya Mina? Sizsiz? Asqıracam indi. Hə, necəsiz? Sağlam. Mən də asqıracam indi. Tuz gedir. Allergiksən də sən. Allah ömür versin. Top yaxın. Sağ ol canım. Gəl bax. Minnaşım. Bildiyin peçatını V. Bax. Kistin ağzından birinci buradan qalınlığı başlamadım. Aşağıdan qoydum. Sonra yavaş-yavaş qalxıram. Bax. Çəpinə. İndi bax burada başa salacağam, başa düşəsiniz bax. Biri var bu cür french. Düz. Ulub qalır. Buradan fırlama. Gör məsafə nə qədər enlidir. Dırnağı enli göstərir. Bir də var belə bax. Birləşdi ucu aşağıdan fırlanır yuxarı. Bu daha məsafə azdır. Görsən. Sən belə çəkim belə. Bax buradan belə götürüb belə aşağı gətirəndə, sonra riski belə eləyəndə ürəyim telefonu qoy qırağa. Tez. Yığaram sən də yaxşı. Söz gəlmir ki. O donuz əti yeyib mədəsi xarab olub. O sonra gedib həll eləyərsiz. Bax, buradan götürdün çəpinə. Çəpinə V hərfi. Gətirdim bura. Sən deyirsən ha qısa kis. Qısa kislə belə-belə işləmə məcburiyyətində qalırsan. Bu içində tükü var. Minur çəkim bunu biraz. Çək. Keçirsən bura. Buradan necə gətirmisən? Sabah kistib ağzındakı qalınlığı buradan qoyursan. Tərpənməyin Lalə, tərpənmə. Buradan qoydun. Təkrar. Gətirdin uca. Sivirirsən kistin ağzını. Kistin boşaldıb, sonra dibə qalxır Ay, sanki. Sağ, yuxarı incə alınmalıdır. Gətirdin. Mila, sakit. Gətirdin hər iki toçkanı birləşdirirsən. Mila, nə görür o? Pişik görür. Bax, aşağıdan yuxarıya doğru Birləşdiririk. fırlatdım. Bax, əlimi qaldırmadım. Qırıq-qırıq eləmədim. Belə-belə eləmədim. Gördün? Bax, aşağıdan təpəmə, aşağıdan yuxarıya doğru. Milanın səsindən necə çəkə bildin o? İndi başlayıram. Sonra Mila bəsdir də. Onu burax yerə. Salondayam, salonda. Stola düşsün o yerə, ay Günay. Yox hələ, Frençə deyə. Düş, düş. Əl düşür. Tamam, yaxşı. Bax, kənar fikri məndədir. Bax, Oy nə gözəl oldu. kənarların düppədüz, topa-topa eləmirsən, görsən? Əla. Topa-topa olmaz, düppədüz. Birinci buranı doldurub yuxarı qalxmağa ehtiyac yoxdur. Çünki bəlkə pis çəkəsən, siləcəksən, buranı doldurmaq vaxt itkisidir sənin üçün. Yəni. Minur çox qəşəng oldu. Çox, filin çox qəşəng görsən. Ən asan üslubdur. Bizdə Nəska dobro üslubla çəkirdi. Həm eyni çıxırdı elədiyi Frensdə, dırnağın vidini itirirdi. Nə gözəl. Həm də ki şey olurdu, çətin olurdu ona. 2-3 dənə metodu var. V hərfi çəkirsən, avaynlı forma qalanlarını da bax bu tip. Məsələn, buranı qalın qoysan kraskanı, topu da çəkəndə gəlir toplanır uca. Başlayır elədiyin işdə bu əgər burdadırsa və burada qısadır, bunu da onunla bərabər eləməliyik. Biraz uzatmalıyıq. Gördün? Hələ mənim gözüm əvvəlki kimi deyil, çox zəifliyim. Belə tam ucu qocaldığımı Belə hiss asandır. eləyirəm. Qoy, bir də sənə çəkirəm, sən bax. Qoy bir dənə çəkim. Ver mənə. Bura ver əlimi. Yarımcıq çəkdim, sən çəkər. Mila qoydu ki, çəkəsən. Bax, kistin ağzı qalındır. Topa gel şey var, kraska var. Buradan başlayıram çəpinə. Mən belə çəkmirəm. Mən çəpinə çəkirəm. Bax, kistin üstündən bastırmıram. Təmizləyirəm ağzın. Təkrar qalxıram yuxarı, bax. Bir şey yadınızda qalsın ki, V hərfi kimi olmalıdır. Məsəl üçün, mən bunu belə gətirim, sonra buradan əyiyim, o olmaz. Bu bir dəfəlik elə çəpinə gəlməlidir. Götürdün. Bax. O qədər asan yolla izah eləyəm ki, bunu götürməmə mümkünsüzdür. Bunlar burada birləşməlidir usta. Bax, sən deyirsən ki, qısa şey, ona məcbur qalıb belə-belə eləyəsən. Bunu amma bir dəfə qoyursan, bax. Aşağıdan, bax belə yox, belə çəksən enini alınacaq. Aşağıdan Ulubkalı ilə. yuxarıya doğru bax. Fırlayırsan, əyriləri asta-asta düzəldirsən bax. Görsən? Süper. Çevir belə də baxa bilərsən. Çevir əli. De burada biraz var məsəl üçün. Məsələn, bura biraz bir tık tərpənmə. Tərpənmə. Gördün? İndi doldurursan, harda artıq əski var, başlayırsan onu düzəltməyə. Amma xırda-xırda da, yəni belə kistlə kobudcasına davranmaq olmaz. Deyirlər bir saata iş. Sən bu cürə xəttkeş kimi Tərpənmə quzum, tərpənmə. Bir saata çəkə bilməzsən. Çəkə bilərsən, amma bundan yox. Bundan yox. Apar özünü doldur da, mən niyə doldururam heç? Mən niyə dolduramam? Gəl. Gəl qaqanına. Çox qəşəng oldu. Çox rəngi də yaraşdı əlinə. Nə ola biraz kameranla bizə baxaq. Teknikləşmə. Gəl, baxmaqla olmur ya Allah haqq. Kim nə deyir desin. Gərək kursa gəlsin. Yəni baxmaqla mümkün deyil. O incəliklərdə ancaq canlı-canlı. Çünki onun təməlini əyri işləyirsən, o birinci onun üstündə tətbiq edə bilmərsən. Əgər baxmaqla hamı öyrənsəydi, heç mən canlı açmazdım. Yox canım, hələ götürməmişəm. Necə sən bu arada? Kandella istəyirlər ya məndən, kandella aparatıdırsa götürürlər. Neyirsən, haradasan? Ay, ay, ay. Ay, ay. Yerdə niyə oturursan? Bunun üstündə otur da heç olmasa. Gəl sən də bir aparam həkimə bir 200-300 də sənə verəm. Otur. Otur bunun üstündə də bu boyda şey sərmişəm altıma. Otur üstündə. Küçük. Mənə səs at. Sən Rəhmə. Minoş, məni yaz gələcəm. Bir dəfə çatdıq yoxdur. Sən kimsən? Kim çat deyib? Yox, pis elədi xanım. Baxacam indi. Sildirəcəm usta. Aynur, bay. Nə xanım, Zəhra bir fen çəkdiyə görə. Səqqi. Baxım, gözdə doldurma, gözdə. İndi mənim çəkdiyimlə özümün çəkdiyimi müqayisə elə. Məndə yumru oldu. Səbəb nə idi? Yəqin şey V kimi aparmadım da. İndi sil təzədən çək. Gör sən Allah, o cürə dırnağın vidinnətdə necə pozdu bax. Fren çox fərq eləyir də yəni. Əyi möhtəşəm, görürsüz? Bunu çəkim, sonra onu çək. Sonra bax. Biraz. Soyuq yerdə yatıb, yay gəlsəydi uşağım xəstələnəcək burada. Yayda da sizdən düşəcək. Yox, kondisioner olacaq da yayda. Soyuq deyil ora, soyuqdur. Ama kendini biraz da qalın geyindirsin. Tərpənmə. Uş, Zəhra, geri qaytarmaq elə fren çəkmə yoxdur da Günay. Odur bu ən böyük səhvin. Hə. Hələ biraz düzəltmisən, amma birincisi bunun ulubkasından bunun ulubkasının eyni olmalıdır. Bu yuxarıdadır burası. İkincisi də sən belə geri dala qabağa eləyirsən, elə şey çəkməzlər axı. Onda bir dəfə də göstər mənə. Bir dəfə göstərməyəcəm. Sadəcə o toxunuşları elə eyni formada çəkmisən bax. Bunun kimi olmalıdır. Sadəcə sən bunu belə hər geri qaytaranda qalınlaşdırırsan. Döy məni döydüyün kimi. Qoyma. Döyəcəm elə Zəhra. Amma sən döyməyimin xeyri var da, hamı sənin bayaqşından frençindən danışır. Minnoş, onda mənə bir də göstər. Eyni şeyi çəkməyim. Amma silərsən də özüm çəkərəm. Prosto texnikanı görüm. Aa, Hə. Buradan o tarafı çok tersliyim ya. Çok şey çekmiştim özde. Vurub da bir nağız düzəlt, nə olacaq? Ya. Tam o tərəfini düzəlt də. Heç nə olmaz. Bax, qulaq as mənə. Tərpənmə. Yaxşı. Bunu gətirdin, düzdür, bayaq da elədin yaxşı, gətirdin. Buradan da eyni. Gördün? İndi qulaq as mənə. Mən bu Sən belə eləyirsən, bax, bax. Hə. Dala qabağı elə şey çəkərlər. Heç mən illərin ustasıyam, elə şey eləmirəm. Bax, aşağıdan. Belə düz yox. Bu aşağıdan yuxarıya doğru avalni formada fırlayıram, gətirib birləşdirirəm bura. Bir xətt düzürəm. Mən gör dala qaytarıram. Ehtiyac olsa xırda-xırda düzəldəcəm bax. Vəsiyo, bu da sənin frençin. Qaldı qıraqlarını doldurmaq. Çox rahat bir şeydir. Tamam. Sən də yaxşıdır. Yaxşı. Hmm. Qoy. Sən canını heç yerə vurmadan qoyma. Sən qəşəng çəkmisən. Minnoş əsəbidir. Yox, əsəbi nədir? Bunlar eləməlidir. Eləməli. Bəs ona görə gəlmişik də. Aşağıdan. Aytən, həyatdakı bir dənə məqsədim budur da bacı, hə? Səhv tutmaq. Mən ləhcə ilə danışıram, mənə belə rahatdır. Film çəkmək istədim. Ver. Neçəyədir kurs? Ay, vurma, dodam vurmayın. Boş ver, axsın. Kimdir sənin burnunu indi tanıyan? Əməliyyatdır burun. Ona görə soyuq havalarda şey olur. Qəşəng eləyiblər Amma mən əməliyyatını. nə demək mən də soyuq havada yataq mən söhbət. Sən də elə biləm ki, burada şiş var. Sən Mən də əvvəldən. Özü burası məndə şey batıqdır səndə. Hə. Burada batıq yoxdur. Şeydir. Bəlkə Orada yox, açıq burada bax, eləyir. burada. Hə, bəlkə Burada açıq bax. eləyir. Bunda məsələn bax belə gəlir üstü. Sən də elə biləm ki, bu ona görə o gün sən də ki, elə biləm ki, burnun Kim şişib. eləyib sənin burnunu? Qəşəng eləyib. Xalam gəldi mən. Səndə də var şiş amma hələ də. Bax burasında. Hələ şişdi, yəni incədir. Burada var hə. Elə qorxuram burun əməliyyatlardan. 2 saat nə idi? 2 il уже. Elə biləm nəsə düşsə ora. O, qəşəng dəysə. Bacım siləmir, amma mənim yaxşıdır. Səndə də estetikdir, şey, Meri. Demə. Həm ikisi də. Sən yəni necə bir burnun var? Sənin üzün xırdada Ya düşünmürəm Allah. sənin üzündə böyük Ya bir. bismillah. Yox, çox böyük deyil. Sağ ol ürəyim, sən neysə mən də qorxuram çox. Bura haradır ay bacı? Səhv etmə quzum. Mən də gəlmək istəyirəm. Bura şey, Əcəmi. Mən də getmişdim, başdan getdi. Nəzarət etdi, sildirmədi. Mən də pis gündə çəkdim, dedi düzələcək get. Kim dedi? Bir məsəl var, heç nə tapmayanda bir qüsur bilmirlər, nə desinlər, ləhcəyə takıblar. Mən ləhcəyə danışan adamam ümumiyyətlə. Neçə günlük olur kurs? Maşallah nə qəşəng işləyir xanım. Maşallah gün olsun ürəyim. Mən də yaxşı burun həkimi deyəndə amma qorxuram. Az deyinirsən durub da üstündə burundur. Niyə? Lalənin burnuna bax. Türkan Şəfiyeva, Lar cərrah. Qəşəng olmuş. Qəşəngdir. Üzünə yaraşır yəni. Qəşəngdir. Özü qəşəngdir bunun. Biraz prosto nadinsin. Yəni desən ki, ikinci dəfə model budur, pulun başını buraxıb gəlmərəm o heç, amma ki qəşəng qızdır. Mən gəlim indi. Hara gəlirsiz? Minnoş bir dənə bax gör olub qasına. Qəşəng olub. Hə, şey tutdum onda. Amma nazik çək üstünün şeyin kraskasını. Yo buradan düz aparmalısan. Bax mən Biraz qaldıracağam onu. bir damcı hə onu qaldırmalısan. İkisi Ehtiyatla, prosto boşaldı. əli əstirmə. İkisi boşaldı. Uzandıqca deyir gedir burnum üzü sağa. Peradoku qaldırdı. Nə böyüməsə də bu böyüyür. Efendim, efendim. Peradoku qaldır. Hele bakma. Yaxşı, bax. Ay Allah, mən belə dərs keçir. Mən Əksinə sən baxanda mən rahat oluram. O baxmayanda elə bilirəm nəsə çəkir. Mən burnum elə bir gənə çıxıb. Canlı da hər şey danışır. Sen gülme. Düz deyir. Sən gülmə canım. Bu səfər də Bacı bizi konkret yola verir bu. Efendim, efendim. Deyir qoy dırnağımı eləyim görün sizə nə eləyirəm də. Allah elə burnumdan bilmirəm xalıma nə olub. Təkmilləşmə neçə? 4 günü 300-dür, 6 günü. 4. Hə. Lazer vurmusan, odda qaraldı. Hə. Hə, o yandırıb, düz deyirsən. Vurma. Mən vurmamışım, qız vurub. Onu üstə istəməlidir ki, onun üstünə. Nəsə olar indi mənə? Aslında olmaz. Hə. Nə ola bilər? Başqa şeydir. Bizdə bir nəfər var idi, onunla getdi. Ay Minnoş. Həqiqi? Hə. Məzələnmə. Niyə məsələn? Minnoş ham çəkib Qanı hamısı yeri bir yerdə bu qalan. qurudum, yoxsa Bir-bir. Az. Qoyum. Ay Allah, dərdlənmə də. Getdi Frençim. Ona görə bir, elə bir adam... Minnoş buna bir dənə bax qoyum mən. Bunu saxla, onu çək. Niyə bunu Hə? göstərirsən Qoyum, ki? yoxsa ulqası. Olmaz. Bəlkə Olur. Yox, bax, burası, bura bax. Ver mənə. Vurma, vurma ora. Üstündə gel var idi, boşaltdım. Buradan tərpədir, yax ona görə şey Meri. Allah haqqımı işlənmirəm. Buradan Yo, ondan tərpədir. asılı deyiləm, mən də buradan dartırım, sən də oradan dartırsan, yazıq Çox qız. dartma, O burada da o haqlıdır, adam görək düzün. Bax, xırda toxunuşdu Çox cüzü. dartmadan işte. Bu topa var ya, bax üstündəkilər, bunları götürməlisən. Bax. Mən istəmirəm sizi incitim. Yox, qız. Axıra yaxın çatıb ona istəmir bizi incitməz. Qoy əl bura. Biraz Adam yalandan haqlı. danışma. Duygu sömürüsü yapam sən. Frençimin anası. Görünür. Ürəyim partlayır, axırı düzəltdin. Deyir, bəyandan necə xəstə eləmişəm bunu da. Həqiqi. Prens yaxşı görünməzmi? Nə ürəyim led işıq qurutsaq? Nə led işığı? Ürəyimi də... Öyləm, sən nə qurutmursan? Dediyimi də... Qurutmursan. O müştərisi gözləyir onu. Qurutmuşum. Özün qurudarsan. Gəl efendim. O birisinin saniyesinde bu bir də dostlar. Amma sən əlvə yaraşdı belə. Mən də işim bitsin. Bunu çəkib bitirə biləm ki, qurudan da. Düzəldirəm, axırına Sən keçdi bu. Keçsin. Dalaşmayın. Mən o cür negativliyi götürmək üçün şam yandırmışdım. Siz yenə savaşırsınız. Şamı xeyir olmadı. Bunlar şamı dəridərlər. Çevir. Bunlar şamı da yeyərlər. Ötəmizdən gəlmədə. Baxın qızlar. Adam haklı işte. Güzel iş diyor. Yəni tələb edir ki, yəni düz dayan, sakit dayan. Evet. Qoy. Adam Qoy, haqlı. qoy. İndi əlin oradadsa tərpəmir. Qurutma aparatın xarab olanda. Nə olur? Frençi Nə o olur? qədər çox çəkmisən ki, alnına da çəkirsən. Həqiqi. Bizə bax. Nə bilim Əsl az. susta. Allahıma qədər var Getdi, bir olsun. dənə Belə gedəcək. Yəni siz İşte, hə, biraz şey. Az nə bilim, mən öyrənirəm. Allah köməyə dursun Minə xanım, mən öyrəndim. Çəkməyi camaat canlıdan öyrənib, bunlar hələ buradan bura öyrənmir. Yox, Mina, mən birinci gələn günümdə sən mən deyirsən ki, Frençi yaxşı çəkirsən. Evdə də bu tipdə çəkirdim. Sən niyə gəlmirsən vəbsə? Sən gərək evdə Mən işləyər. yerimdə öyrətməyə gəlmişdim. Məni öyrətməyə gəlib. O deyir ki, Allah. səni öyrətməyə gəlmişəm. Hər gün də mənə deyir ki, öyrətdiyim kimi işləyirsən. Salam. Mən işləyəndə belə frenç 50 manatdır. Nəziri xanım işləyəndə 30 manatdır. Tələbələr işləyəndə pulsuz. Olmadı arkadaşlar. 0 manat. Nə bilim, hə, sən. Adam eyni güman gelinə tələbə işlədər. Mən bankrot olaram. Sen niye bu geli verdin ki doğrudan? Çünki kosmolog yox idi ona görə. Düzgün. Kim istiyorsan? 25 manata. Sən heç bu gün pul verib getdiyin ustalar 25 manatlıq gel işlətmir. Həqiqətən. Alırlar 6-7 manatlıq Elisandan, nə bilim, Lunadan zaddan. Elisan. Aşkın olar gələndə. Ya da ki, bilməm hansı üstünü çəkərsən. Yox, mən sumkalasın. O sumkanı da alaram. Mən söhbət amma mən sumkalasın. Sumkanı da alaram, geli də alaram. Görsən? Ona görə götürürəm. Doğru, sən onun tərəflərini tanımırsan. Mən tələbələrin içində bilirəm, modellərin içində bilirəm də heç birini acılamıram. Bilirəm ki, kursda tələbələr pul verib deyə haqlıdırlar. Modellər də hərəsi bir tərəfə dartışır deyənə biraz gərgindilər. Çox sağ ol ay gözlər, necəsən? Ona görə qınamıram işimi. Gedəndən sonra ona səs atıram ki, az tələbə də yola ver, tələbə də səs atıram ki, model də yola ver. Küzdülük eləyirəm. Belə eləməsin iş getmir. Hamı ilə dalaşsa da nə oldu? Ayağıma lazım. Axşam oldu yaşqım. Gülü Gülzar yox, Gülzar deyil adı. Sirkə tozunu necə edirsiz? Mən çox sağ ol Nazlı. Lakın üstündən vurdum, qurutdum, sonra da spit vurdum sinimdə. Sakın üstünden niye? Biraz qurudu. Gülü yaz deyə, Gülü yaz düz deyir, Gülü. Abi sən niyə bacı? Sən o lakın üstündən birinci top vurmalıydın. Sonra üstündən çox sağ ol ürəyim, hədiyyələrimə görə. Üstündən vitirkav eləməliydin. Vitirkavın üstünə yenə top çəkməliydin. Ona spit vuranda təbrik Minnoş, bax gör gedirdi. buna. Hello efendim, hello. Ella. Super, muper, super. Bugün geyib ona eləyir. Bugün Allah sabah, namussuz dırnaq ustalarımızı qorusun. Minancan kistinin adı sabah geyib. Minnoş, bu kisdən var səndə. var. Gedim o tapım. O birisi mən kist tapışım. Get tap. Bir de sen özde servisizim. Bir ömrünü biraz sıra. Minnoş, mənə də ver. Dediğini de yap, bu kız dediğini de yaptı. Her de kadar hiç olmaz. Qətiyyən. Biliyorum evlisin, seni bekliyor yuvan. Ayrılıp gitmelisin, daha geçmeden zaman. Koy. Aşkı bulduk zamansız, faydasız. Kavuşmamız imkansız, dayan yüreğim dayan. Kahrolmadan ikimiz, bitmeli bu sevgimiz. Bu bizim kaderimiz, dayan yüreğim dayan. Tərpənmə. Oğlan igid kız qəşəng. Hamı desin ürəkdən. Bəh, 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 bəh. Az, kistlər yoxdur, satılmır qızlar kistlər. Qoy onu qurusun sonra. Biz artıq kistləri satışdan çıxartdıq, çünki kistləri satmırıq. Gəlin gəlin bir şey görür. Hı? Bir şey görür. Həmin kistlər hardadır? Nəyə gətirim? Nəyin içinə qoymuşuq ki, biz onu tapa bilmiyoruz. Aa. Ay tövbə. Nasıl qoyun? Yeni ver. Yox, bir o dırnağa çəkim. Hə, bu da. 212 istəyirdiniz də, düzdür? Mən tərpənməm həyatım. Ala xanım, bu sənin. Thank you. Ala xanım, bu da sənin. Ödenişi etmiş ya. Hə, buradaymış gördüm dünən. Kart atabilirim de varsa. Necəsiz arkadaşlar? Sağ ol canım atarsın hə. Ağlayacağım çox gözəl. Aa, bəh, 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 oxuyun səsə bax. Ay qızlar, saç rənglətmək üçün yaxşı usta bilən var. Mən. Mən. Minoşa hörmətli, izzətli, qüdrətli stolda nə vaxt oturacam? Hələ vaxtıma var bacı, sıravı gözlə. Təfəkkür qızım. Bir saniye təfəkkür. Bu nədir? Yiyəsiz sığ eləyirsiniz burada. Nə olur tərpənəndə xəbər et. Qoyma bunu. Bilir ki, mən üzü yolayım, mənim şeylə üzgün. Tərpənmə bütün əydin. Qız öskürür deyə tərpənmə başladı. Öskürən gəldi, o da batmır. Öskürmə, öskürmə. Azıcıq qaynar su ver. Xanım model öskürə bilməz. Yox, lazım deyil. Yazıq qızın boğazı qıcışdı. Keçmişsin bir yana. Bir yana. Yox. Deyən birinci bir yana nə qədər istəyirsən. Amma çəkdiyim yerdə olmaz. Dayanıb gözləyəm, problem yox. Gözünü uşaq. Ha, bir dənə də mama yaxşı. Hə? Bir dənə də mama içirə çox çəkməyim. Yaxşısan, eləyim. Hə, tamam. Boşalt əli ver qızım. Əli boşalt. Aparatsız mənə lazerot lazım deyil. Ümumiyyətlə aparatı olan lazımdır. Mən də istəyirəm o ikisindən alarsın. Rahatsan mı? Minnoş bunu quruduram. Hə? Hı? Quruduram bunu. Bax. Bu tərəfim. Qəribəlik var, anormallıq istəyirəm nəsə bundan. Təzədən çəkəm. Sil onu. Nəzir yazıb əyridir, qurutma bacım. Modeli minnəti olsun az. 50 manatlıq iş ona pulsuz görmüşük. Modelin yəni səsi qutarsaydım canımı bunlardan. Prens Mina xanım beni de alın lütfen kuşlar gel Allah. Model nə etsin nefes almasın ha. Yo. Nefes almayı keser misin? Lütfen dikkatimi dağıtıyorsun. Modelə bu cür iş vermişik də. Model nə deməkdir? Model o deməkdir ki, imkan ver işi görsün. Mənim modellərim özü ki, mənim xarakterimi tanıyırlar. Bu sizi narahat eləməsin. Keyfiyyətsiz məhsulla dırnaqlarını pis günə salmırıq, qanatmırıq, yaralamırıq, zədələmirik. Vallahi yəni qanamadı heç qızın əli. Super çıxıb ki, hə, tipsin tipsixonoxik görəs nə tipsin elə bilmirsən texnologiya. Təşəkkür ederim. Velizadə təşəkkür ederim. Çox gözəl edib. Təşəkkür ederim. Yaxşı görmüyor, bax da. Super, muper. Çünkü bey yapmış. Sən bitirdin. Nə bilim ürəyim neyniyim ki ona görə. Başqa nə işim var ki? Narahat olma hayatım. Gireceğim eve birazdan. Silməyi öyrəndim. Təmiz iş görürsün. Hə, biz səliqəli, tərtəmiz, namuslu ailə həyatı. Ürəyi sıxılır. Sənin tasmanı bağlayım evə piyada aparım gəzirsən. Mila. Ay Mila. Mila. Səni evə tasmavı taxım yeriyə gedək gəzirsən anası. Balam neçə vaxtı bayla tıxmıldaş. Mən mama oturdulmuşam burada qıcdalın içində. Hə, mən nağa alım üçün ürəyim sıxılır. Ay Allah, sabah səni aparacam qurumingə. Balamı tük yeyir ay Allah. Minnoş. Ay can. Balamı tük yeyir ay Allah. Minnoş yenə şey oldu, yenə sən. Çünki bunu birləşdirib aşağıda naziyə aparmısan. Sil onu təzədən. Bir dənə nə olar, mənə bir də göstər də. Bu kvadratı Bacıda nə oldu? Mən sizə göstərmişdim. Nə oldu? yanıma. Gəl yanıma. Siləcəksən amma. Bu, aşağıdan bu. Belə eləyirsə belə-belə. Elə Mən sənin yanına gələcəm gündə. Yox. Elə onu gedirəm ki, görüm də. Bıraq. Bu. Bu. Aşağıdan yuxarıya avarlı. Sil indi təzədən çək. Model lazımdır. Mayo model var. Milada dırnaq ustası olacaq. Modeldən çox Əlbi bacı. tərpətmə qızım. Çıxardım. Qızım, əlbi tərpətmə bir dənə bunu eləyim. Dırnağı bir də ayağını içirirsiniz. Salam, hər vaxtınız xeyir. Mənim özümdə tipsi qaynaqlar 45-50-dir. Öz dırnağına gellər 35-dən başlayır. Nəzrin xanım da öz dırnağına gel 25, qaynaqlar 30-dan başlayır. Spa pedikür hal-hazırda qışa görə 25 manatdır. Lay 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 lay. Lay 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 lay. 400 manat ürəyim. Müştəri bazasında özümüzdən olanlardan faiz almırıq. Və nəsə deyəcəkdim. Amma şoçkunu ayrı qoymalı. Bəsdir də, bəsdir də, bəsdir də, bəsdir də. Mina. Ay, yıqaladın. Alayım. Kursla bağlı WhatsApp-a yazın qızlar. Ay anne. Kızım, bir saniye tərpətmə. Bir dənə gözlə, sən pilkalarsan, burada çəkə bilməyəcək, qutarsın. Gəl. Tərpətmə qızım. Əsəbləşmisən sən. Bax, Mila bax. Minnoş, Haydi. sən neynir? Mən palitrada onu biraz çəkərəm. Çəkə. Amma palitranın dırnağı eyni olmur. Hə, bilirəm. Bir dənə başa düş ki, baba, bu toçka ucda V hərfi kimi birləşsin, birləşsin. Buraxıram belə. Birləşdi, sonra aşağıdan yuxarı apar. Sən lupkanı belə riskə aparırsan, ona görə enini almır. Belə. Ay, sağ ol. Sən o gedib başqa ölkədə çəksən, onlar üçün sən nədir o? Bilirəm, hə, prosta ki, Tam yaxşı öyrəndə, yəni vaxtın getməsinə ver. Tipilkanı da tutdum, beynində qalıb onlar. Hə, onlar qaldı. İndi sabah eləyəcəm də onsuz da. Sabah müştərilərə rol texnika. Mən amma işdə ata. Hə, işləyib atacağam sənə. Sonra French də atacağam. Mütləq. O bir yanlara girməyə. Sən əslində titizsən, sən eləyəcəksən onu. Çünki mən səni bilirəm də müştəri kimi gələndə tələbkarsan, istəyirsən ki, yaxşı olsun. Altından sal ürəyim. Burada üstte şey var ya. Onu sana Elə bilsən görmürəm. Mənim gözüm hər yerdə var. Olmaz, bizim eləmək. Olur. Altından salsan. Reklam olmaz ya qızlar. Canlı düşür spama. Burada 12 olsun. Burada. 9 olmasın. Uzun da var. Uzun. Ucularını axırda. Uzun düppədüz elə. Sağ, sol. Sağ, sol. Ay, sağ ol. Bəsdir. Bəli. Yox, Pinkazın max line-ı qısadır. Bu yaxşıdır. Dörddən görə fərq çox fərqlidir. Hmm. Mənim yəni adi French çəkirəm. Onu öyrəşmişəm axı. Sonra Bıraq da gedim. Aa, düşüb dalımıza get. Nə oldu? Çox mutlu oldum deyirəm. Bəli, topdan öncə vurulmalıdır. Burada nədir? Bu. O etine yapışır. Onda onu kusaçka ilə oradan balaca götür. Kəs oradan çıxart onu. Yüngül. Super. Bəli, bu xanım super. Nömrəsi neçədir? Enigmanın. Çox nazikdir, axı Zeynep çox. Ver mənə. Kəsilər deyəsən. Əli ver mənə. Nətər yəni çıxartmaq olmur. Hər şey bizim əlimizdə deyil. Kəsilər burada. Öz işlərimizi eləyirəm. Zəhmət olmasa French Nəska yaz da French kistinin adını. Az itə baxır buradan. Mən deyirəm o niyə hürür. Buna baş barmağı buyurdum. Quşlarım. Yo, qəşəngdir. Super eləmisən. Çox qəşəng olub. Bu nədir? Belə tələbeş olar, yanından da bax. İt görüntüsündə. Ət nə də deyib? Pilka ilə bunu Onu aparırsın. şeydə. Belə pilka ilə belə eləyərsən gedər. Axırda topdan sonra yum ki batmasın. Budur. Gör baza deyil ki o. Top. Topu da incə çək. Mila bəsdir də. Bax, bax. Əla. Sil, bayıldım. Elə bir ki, iki əldə bir adam işte. Aa, dəli görür. Az, dəli. Az olar küçə itidi. Nə qışqırırsan? İçini yanardım. Hı? Axırda. Şeydən sonra, topdan sonra. Sus. Deyə buradadırlar itlər. Allah haqqı buraxaram səni çölə yeyərlər, ağlama. Ağlama, buraxaram səni çölə yeyərlər. Ağlayır. Ağlamaq olmaz. Ham-ham olmaz. Çolkalayqaya dönüb. Hə, deyə oradadırlar, gedirlər. De. Gördü. Getdi o biri otağa. Az az onlar da görür bunu gəlir, bax. Buradan da bura gəldi. Mən də. Ağla. Aslında nə vaxtı alacaq? 2-1. Aycan. Aycan. Hə, ona görə deyirsən. Bir soruş olmamış olmaz. Yox, bir dənə. Aycan. Bir-bir çək. Bu iki. Eşidə bilmirəm səni. Mənlə sən zəng eləmisənsə. Ay qızım, çəkirsən? Yox, gözləsən. Ürəyim sıxılır, xoşum gəlmir belə şeydən. Xoşum gəlmir kimsə mənə zəng edib başqasına danışanda. Mən birini ikisinə çəkdim, bilmədim. İkisini bir-bir çəkərəm. Çevirəm Bir-bir belə. olmalısan, hə, çünki toplanır, top uca, top olur, hə. Bitdi, tutdu yenə. Bax. Hə, vəsə qoy. Qoy, tez qoy. Az da yaxşı da itlər, gedin də buradan. Uşağımı dəli elədiniz, ona bax. Oğlanla baxışı çöldə az ona. Az onda da az yoxdur. İkisi gəlib, özdə oğlanlar uca obyektimizin qabağını alıb bundan ötürü. Bəsdirin də. Ay, o necə cici. Sən bununla nə tək eyni evdə qalırsan artıq. Evdə eləmir axı belə şey. Ay Allah. İt görüb ona görə. Az da başımız getdi. Ola, kış, gedin buradan. Ay itlər, gedin buradan uşağımla işimiz olmasın. Ona bax. İki dənəsi, deyəsən bunlar iki qardaş səni sevirlər, hə? Mila ikisi də. Kış, kış, kış. Balzan sende de az yok değil mi kızım? İtlər belə. Ondan Az bunu, az bunu, az bunu. Az bunu, az bunu, az bunu, az bunu. Taleylər fərqlidir. Siz gedəsiniz buradan. Mənim uşağım bax sizə görə qalıb saatlarla qapının ağzında. Çıxın buradan, çıxın gedin buradan. Oo, çox sırtıq gedərlərsə. Əvvəl belə əvvəlki oğlanlara oxşayır. İndikilərə yox deyəndə normalda gedirlər. Vermirəm. Vermirəm də bax qız mənim deyil vermirəm. Deyir Allah namus itləri qorusun. Sənin qızın özünə görə deyil, qımışı. Qoy. Qoy. Oğlanlar çalın qapıya. Oğlanlara görə qapının. Getdi fikri. Getdilər. Heç bir yox, ikisi birdən. Ana vermədim. Dedim ona ki, sən vermirəm ona. Qapının dalında hürməyə nə var valla. Monitor şirləri kimi. Oturmusan burada, sən çıxsan var ha, sən bir damcı baba baba əlimin içi boydana canım var. Sən yeyəcək qıtxışıl olassan. Bir şey ki, səni mən tasma ilə çölə çıxardamıram. Qalxan kimi ip qarşı qaldıram yuxarı, udarlar bunu. Az ona bax çöldən atdan soyuq gəlir. ha. Bəlkə səni buraxdım çölə yügürdün olar üstə. Yesələr sən nə olacaq? Ay çolka layka. Kliçkası o da çalkalayk. Nəzrin qoydu adı. Aykalı çolkalayka. Sən nənəm? Əz. Kliçkasını öldün de yani. Səni be burnuna bax Nəzrin. Bax elə bir əməliyyatdır. Profildən burnuna baxın balamın görün nə gözəldir qız. Az çox tüklənib ey burun əməliyyat. Oy bax deyim onlar var. Allah qıba burnuna yandan. Profildən çox Mila. Ay Mila. Az buna. Hadi sənə get demədim buradan küçük. Burnu kalbi tükməsin. Çok sırtlık gedər. Çox Çox sırtıq gədəsə WhatsApp-da yazarsan nömrəsini verirəm. Özümüz heç də qımışırıq, ona bax. Mənə yatızdırıb birdən çıxarsan ha. Səndən hər şey gözləyirəm mən. O birisi onun dostu deyil, söhbətə gəliblər. Hara çıxardım yeyərlər. Bunu get dobrota. Ay itlər. Pış, Gedin buradan. Gedin buradan. Pış. Mırr. Hı. Səhər elə pampereslə yaraşır patxot. Hardasan az? Gəl buradan bax. Pampereslə yaraşırlar. Qoqo getsinlər. İt ok minə. Pampereslə yaraşır. Az. Qancığa bax. Minnoş, onun bir dənə bir minət. Bax burada biraz elə bir topu yığılıb. Görmürsən onu? Sana elə gəl. Yox. Burası. Görmürəm üçünü. Dedi. Hə, bir damcı. O heç nə eyb yoxdur. Eləməyim. Yox. Çox çıxıb. Pamperesində yaraşıb. Predova yaraşır. Predova yaraşır, düz deyir. 9 dənəsinə 3 manat neçə qəpik pul vermişdim. O səndən əl çəkəcək, sən ona belə əl çəkməyəsən. Qız, qız, gəl. Söyləsən, götürə götürə çəkəm. Keç belə də, də. Keç belə. Keç. Küçüyün balası küçük. Sən necə Bütün qoy. pozuldun ha. Keç, keç, keç. O bir otağa gözüm görməsin sən. Buradan baxanda. Keç o bir otağa gözüm görməsin sən. Gör hara gedib durub bunu mən. Keç oradan. Sən gözüm görməsin küçük. Sən oğlanla görüşməyə getmişdin çölə. Ana bax, gör görüb harda durub ona bax. Onun rəngine qədər görünür. Sən nənəm? 200 nəfər izləyir. Sən nə gəzsən orada? Sən ölməyəsən oradan çıxsan arı sürəyə. Oradan çıxsan məndən incimə. Küçüyün balası küçük. Küçüyüm bir küçük. Gör sənin yanına gedib, bax ayağın kimi qaçıb ora girir ora. bax. Sən oradan çıxa bilsən çıx. Bunun bir Bu da ağlasın. Ay qız, bunun bir çastasından düzgün bir adam deyil. Bax, qoy bu da ağlasın. Ağlasın qoy. Sən Ağla. Ağla. Ağla müştəri. Ağla. Qoy, Ağlasın bu. Küçük. Gizlənib döymüşəm dizini döyər. Çox gözəl gen rəngi var deyə bilərsiniz. Enigma 30. Topda fırça ilə vurmaq lazımdır, topu da yox. Belə tələbəş olar, bu nədir? Özünə gəl. Sən tələbəsən. Yox. Eləməyək. Bu nədir? Bunda ehtiyac yoxdur. Bu nədir? Bu nədir? Bir də başı bir əlində. Can, gel yanıma. Belə tələbə işi olar hə. Deyən görüm bir saxla. French Mina tələbəsi. Bu French, ay çox qəşəngdir. Hmm. Çox xoş oldu ki, gəldim. Həqiqətən. Dəqiq olsun, amma şiddət göstərmir, deyə bilərsən. Özünüzə gəlin. Siz tələbəsiniz. Siz tələbəsiniz. Həqiqətən mən Bayaq bir iki dənə vurdu.